Kalbimdeki tatlı sızın sensin bu gönlümün yazı. Bakışların öyle güzel, öldürüyor beni nazım. Darda açan çiçek gibi, çölde yağan yağmur gibi. Sevincimsin, mutluluksun. Sana öyle aşığım ki gülüm benim, gülüm benim. Derdim aşkım, canım benim, ayırmasın. Gülüm benim, gülüm benim. Derdim aşkım, canım benim. Ayırmasın Tanrı bizi. Budur ondan tek dileğim. Maşallah maşallah, sen aramızda kaşa başladın. Cem valla bu ne enerjidir. Bu ne enerjidir. Biri senden olan dedim. Sen senden kapattın artık. Senetkar burada adı. Maşallah olsun Akşin'im. Çok sağ ol. Sen daha bu evde sen harda kalmıştın. Bizim aile üzümümüzde. İşin içinde diye bu artık. Yani bu artık işin içindedir. Ansambl'ımızı salamlayırız. Sağ ol. Mücahtı, Zamin. Zamin. Rasim. Rasim. Evet, ses resursumuz Fəxri kardeşimiz. Deyirəm Zamin belə gı. Zamik, Zamik. Hala sen, Akşi, senin bədii rəhbərin sənə hələ nıyla deyir. Mən Zamin. Gündür, sən iki gündür səni görürəm burada. Zamik, Zamik, mən dediyim ya Allah'a. Məncə qı yaxşı deyilər. Qı, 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 sən de hoş geldin kız. Ay, hoş gördük. Maman anı? Öyde. Anladık bizi senin maman. Gel al oturtun. Maman deyipin senden çıkacağım. Hele sen harasın. Ne dersin bu lan? Sen valla. Sen de bu aralar hayatında baş vermeyenler kalmadı. Ha ben yazık, ben bedbext. Allah eləməsin. Yo, ben çok hoşbəxtim hala hazırda. Bedbext niye olursun? Deli sen. O cürə anan, o cürə atan, bacıların, elbette, aileniz, seni sevən tamaşaçıların, nənən, xalaların, nə bilim, bibilərin hamısını sayım ben. Maşallah. Sizcə qoşa qoşadı. Cəmatda yenə bir-bir olur. Çoxuq biz. Yo, maşallah, çox şükür bugünə. Çox xoşbəxtəm. Həyatımda hər şey çox gözəl davam edir. Əlbəttə. Əlbəttə. İnşallah davam da eləyər. Elə səhər-səhər gəlmişkən bir cəmatı da bir salam verir. Bir nətərsin. Hello! Mən belə
belə salamlaşdıramağı. Canlı yayın açanda. Bilirəm, hello. Uşa hamı mənim bütün izləyicilərim rəylərdə yazır. Artıq bilirlər. Hello deyir. Hello gəldi. Yaxşı ki, tello çıxıb. Yaxşı ki, tello demirsən. O gedir oxumağa, çayı sənə verir. Mən evin masa dəyişibdi, ha? Mebelləriniz dəyişib, nə gözəldir bu. Dəyişmişik. Belə qəşəng. Dəyişikliyi sevirəm. Nətərdi? Günayın ürəyi o qədər gəncdir. Həmişə deyirəm 2-3 nəfər çağır. Bir də görürəm ki, səhərə yaxın siyahı atır məbili. Filankəs, filankəsin, nənəsi, bibisi, əmisi, qızı, dayısı, nəvəsi. Filankəsin, qardaşı, oğlu, xalası, nəvəsi, bibisi, qızı. Bugün bir səslər gələcək bizə. Bugün kimin həyatında böyük bir dəyişiklik olacaq? Bugün kimlər gələcək, kimlər? Kimlər? Kimlər, kimlər? Və ilk dəfə Zaurla günaydında qonaq olan insanları görəcəksiniz. Çoxdur qonaqlarımız. Hamısını İlk dəfə deyəndə ikinci dəfə gəlir bu adam. Evimizə. Hə, də ikinci dəfə. Kimi deyirsən? Yenə kodu danısın. Yox, yox, sən bilmədin. O həyatında dəyişiklik baş verəcək insan o heç. Bir də əlavə deyirəm ki, izləyicilərimiz üçün. Yeni gələn insan. Amma bunun həyatındakı hələ eləməmişdim. Yox, hələ. Aa, torbada pişik var. Hələ yox, zarafat. Bu inandım. Amma hələ yuxudan təzə ayılıb. Qoy bir görək sonra. Xahiş edirəm, planlarımızı pozma, Aysun. Mahnını otur qulağa saxıra kimi. Oxuyuram. Məni oxumursan ki, oxu da. Mənə gəlmirsən, oxumağa gəl. Əmrim vallah. Hansı mahnı olacaq? Olsun. Olsun. Bütün sevdiklərimiz həmişə yanımızda olsun. Amin. Biz əlimizi açdıq Allaha dua elədik Allah. Bunun yanında olsun. Olsun, olsun, fort olsun. Üstündə tort olsun. Əlində armud olsun. Armud olsun, alma olsun. Yo, belə sevdiklərimiz yanımızda olsun. Bizi sevənlər yanımızda olsun. Ailəmiz, ən önəmlisi valideynlərimiz. Dünyada ən böyük nemət bilirsənmi nədir? Mən sənə deyim. Bəli.
ən azı ananla yaşıt bir insan kimi deyirəm bunu. Gənclik. Bəli. Cavanlıq, emosiyalar. Yaşayın həyatınızı. Can sağlığı vacibdir. Bəli. Ananla yaşıt, doğrudan Rəqsənə xanımla eyni təvəllüdsüz də siz. Yoxsa böyükdür? 39-dur mənim. Yox, böyükdür. Onda babam məndən böyükdür, bala. Şoka düşdüm. 3 yaş məndən, 3 yaş məndən. Mənim barış məndən burada anamma mı qocaqdı? Yox, bilirsən. Yoxsa özünü mü cavanlaşdırsın? Bilirsən nə deyəcəkdim? Deyəcəkdim, vaxtında evlənsəydi, Aysun boyda qızımız var idi. Mən də özünüzü laf qocaqdım. Doğrudan hanım? Diliş, nənəsi gildə. Niyə yoxdur Diliş? Diliş. Dincəlir, dərs oxuyur. Sənətkar adamdır. Bir gün gəlir, bir günü gətirir. Mənə artıq, mənə deyir ki, mənə artıq pul ver, çıxım efirə deyir. Yalan deyir. Bəli, deyir, bir gün gələ bilərəm. Diliş, düzəyirsən, ən güzəl oldu. Sən pulsuz gəlsən. Sənin dəyərin yoxdur. Sənin bu cür səslərə, bu cür sənətkarlara, bu cürə dəyərli sənətkara mənim üçün o heç nə, heç bir maddiyyatla ölçülməz. Sənin o dəyər verməyəm var o. Toylarınıza belə insanları çağırmaya gəlsinlər, altın üstünə çevirsinlər. Valla. O akşamcılar bizim toylarından var idi. Karimdarla toyda deyil bu. Bilirəm. Akşam nə idi o mahnının adı? Akşam. Bizdə oxuduğun mahnının adı nə idi? Mikrofona de. O partlattınız ya burada. Gəl-gedə yaşlı. Gəl-gedə yaşlı. Gələn 6-cı gün. Hə, bu işin qrubu hər altı buradadır. Hər altı buradadır. Qardaş, sənə... Qulaq az. Yanımızda bir otaqlı var. Onu alaq, elə qalın orada siz. Elə fikrim var. Aysun, nə tər fikirdir? Valla fikrim var. Elə bəyək gələndə maraqlanırdım burada ev alqı satışını. Valla, gözəldir. Sər-sər əhvalımız açılır. Sağ olsun da. Rəqsanənin qızı gəldi. İndi kim gəlir? Əlikram da oğlu gəlir. Hər günə. Qızı ilə. Bu kimdir? O da qızı ilə. Bu sənin qızı ilə. Bıy. Tez evlənib də. Hədə bunu görür. Xoş gəldin. Üçü də evlənir. Xoş gəldin. Gözəlim, xoş gəldin. Ay, bu nədə axı, nə maşalardır. Hərəkdir sənin adın. Xoş gəldin. Eynən nənəsi, eynən onun oxşarıdır. Xoş gəldin, çox sağ olun. Nə gözəl çiçəklər. Xoş gəldin sən. Maşallah, Əlikramın nəvəsi. Mən söz vermişdim ona ki, dəvət eləyəcəm və sözümün üstündə dayandım, dəvət elədim. Xoş gəldiniz, səfa gətirdiniz. Xoş gəldiniz, buyurun keçin. Qızı ilə bərabər. Gəl görək, nə tərsən, nə var, nə yox, qardaş, kefin, əhvalın. Atan hanı? Qoy mikrofonu götürsün. Bəs kimi soruşun? Ay, soruşmalıdır. Qardaş, bəs sizdən kimi soruşun mən? Məşhur övladı oldum, belədir də. Valla, yəni özünü soruşan yoxdur. Deyirəm, illər keçəcək, indi bir neçə ildən sonra Dilavərdən soruşacaqlar. Bəs atan hanı, bəs anan haradadır, nə varırlar, neynirlər, görsənmirlər falan belə. Yox, biz heç kimə lazım dönükdə. Niyə lazım deyirsiniz ki? Soruşmurlar ki, abala, nə tərsən, ananı. Ay, balam, adam birinci anasını, atasını soruşarlardan. Bizdə şuşallarda mama ilə soruşurlar həmişə. Məsələn, mamaq nə tərdir deyəndə, salamlaşanda. Bir qərbi adət, bilmirəm, mamanı soruşurlar, ananı soruşurlar da deyə. Ananı daha çox soruşurlar. Qalib bəy, indi deyin görək. Mən də xayrım, bunun anasını soruşmalıyam, sən də atakını soruşmalıyam. Ata hardadır? Əsas bir sən nədir? Əsas odur ki, artıq siz özünüz də nələrisə eləmisiniz, eləyirsiniz, artıq onların o adının altından çıxmağa çalışırsınız. Məsələn, sən maşallah, sən artıq çıxmışsan, sən artıq özünü demək olar ki, yavaş-yavaş təsdiqləyirsən və tutur, yox, çalışırsan, əlbəttə, bu çox gözəldir, Aysun. Yəni, o çalışmalar, mənim o qədər xoşum gəlir, məsələn, mən sənin rəqslərin çıxır qarşıma, müəllim yanına getməyin, öz üzərində çalışmağın, axşam bilirsən nə qədər gözəl bir şeydir. Yəni, sən bu səhnədə olacaqsansa, sən bunların hamısını bacarmalısan, eləməlisən. Mən bir də Aysunda nəyi bəyəndim sənin sözünə əlavə olaraq? Şükür Allaha, indi biz məşhur övladı olmağın həm müsbət, həm də mənfi cəhətləri var. Heç mənfi tərəfi zadı yoxdur. Artıq, elə yaxşıdır. Artıq Aysun özü də məşhurdur və onun həyatı hər kəsə maraqlıdır və həyatında baş verən hadisələr də az da olsa, düz də olsa, səhv də olsa, sosial şəbəkələrdə, TV ekranlarında yayılır. Mən səndə o xüsusiyyəti bəyəndim ki, sən ruh düşkünlüyü yaşamadın. Sən daha da irəli addımlamağa başladın və bu ərəfədə, yəni bu vaxt ərzində maşallah daha tempini yüksətmişsən. Maşallah. Acıq eləyir. Yox, əstəxdur. Yox, yox. Bak, bununla mamasının ikisində bir xasiyyəti var. Hirsləndilər, getdilər qabağa. Yox, valla, acıq falan yoxdur. Gözəl. Zarafat eləmişsən. Bilirəm, yenə deyirəm, həyatımda hər şey çox gözəldir, çox-çox xoşbəxtəm. Bütün, belə deyim, sevgimi, fikrimi, düşüncəmi işimə vermişəm. Ümumiyyətlə, belə deyim də, şəxsi həyatımla bağlı danışmağı falan gördüsə, heç danışmadım. Eləmədim. Hə, çünki... Baban elə adamsın. Çünki... Niyə?
sen danışmadın yoksa? Niye danışmadım? Çünkü istemirdim ben o, mene o gündem lazım değil de. Zaten bilirsen azdan çok da benim xasiyyətimi. Ben şəxsi həyatımı danışmağı sevmirəm. İndi ailə quranda falan indi zaten tanınmış insanı haradasa yayılır ki ben zaten onda kapalı olmağını istəyərdim de. Ama o, her şeyi de gizletmek olmur da. Tanınmış insansan az da olsa. Özündən asıl olmayan sebeplerden. Ben neyin maksimum danışmaya bilirəm. Sən bilirsən en güzel şey odur. Danışmadım. Sən təsəvvür elə ki, hayatımızda o kadar məqamlar olub ki de. Məsələn, benim de iş kariyeramda, hayatımda, indi sən elə təzə adımlarını atırsan da. Yani az da olsa bir müddətli gəlmişsən. Səni inandırım ki, danışmamaq en güzel şeydir. Cavab verməmək en güzel şeydir. En güzel məqamdır. Çünkü onun için səbrin olmalıdır ki, bunun vaxtı gelecek ve insanlar, ben neyi xoşlayıram? Birinci, mesela, beni yargılasınlar ki, bu niye böyle elədi, səhv elədi, səhv elədi. Məsələn, bir 6 aydan sonra onun zövqünü yaşayıram. Deyəndə ki, ay Allah, buna bak, vaxtında sən demə, bu ona görə susuqmuş, halal olsun, haqqına girmişik. Hatta bir nəfər var idi, bu tanımayan adamdı, sadəcə olaraq sağlamlığı ilə bağlı bir müraciət eləmişdi bir neçə illər bundan öncə. Və gəldi, biz onun balasını göndərdik xaricə, müalicələrini elətdirdik falan, qayıtdıq gəldi. Aeroporta özüm apardım yola salmağa, mənim hələ heç nədən xəbərim yoxdur. Aeroportda ucu bunu yola salanda mənə qayıtı çöndü belədi. Hətta belə başqa məqamlar oldu orada, onu demək istəmirəm, avtomatik o yazdı. Çöndü dedi ki, dönə dönə səndən özür istəyirəm, sənin haqqına girmişəm. Bir neçə yerdə danışmışam. Bunları dedi hamısını. Nələri danışıb, nələri eləyib hamısını dedi. Tanımadan. Mən dedim ki, halal xoşun olsun. Olsun, əsas odur ki, Allah Taala bir neçə müddətdən sonra sənin qəlbinə o hidayəti verib. Şeylərə vaxt aparmaq, aparsan, adam heç irəli gedə bilməz. İşi qalar yerində. Ən gözəli susma. Bir də bilirsiniz, bu belə bir zamanaya gəlmişik ki, insanlar mı, nə bilim, bilmirəm nədəndir, hər şey çox tez unudulur. 2 saat bəsdir. Hə, yəni bugün bu var, sabah nəsə başqa bir yaxşı bir şey eləyəcəksən, hamı ondan danışacaq. Yox, sən elə deyirsən ki, mən də eləyəm. Xəbər bir gün çıxır, sabah kulminasiyasını yaşayır. Sabah yaddan çıxdı, elədir, elədir. Növbəti gün artıq sönməyə başlayır, bu qanundur. Hə, ona görə də mən danışmaq ümumiyyətlə istəmədim. İndi Əli Kiram evdə oturub baxır, deyəcək, mənim oğlumu niyə danışdırmadınız? Rəqsanənin qızını o boyda danışdırdınız. Nə bilim, valla. Eynən atası kimi yumor hissi olan Qalib bəy. Xoş gəldiniz. Qızı Fərəhlə qonağımızdır. Zefir qarşısında izləyən bütün tamaşaçıların hər birini salamlayırıq. Hər birinin sabahı xeyirli olsun. Var olun. Səndən bəlkə bir ifa eşidək? Məncə də. Eşidək. Gəlsin ilk ifamız. Papiri olmalıdır, hə, deyəsən? Bu atasının yolun gedir. 8 dəqiqəlik mahnılar. Getdi. Oh,
Tatlım sen yar, ey sevgili yar, hesrette kalıp döndüm sana yar. Tatlım sen yar, ey sevgili yar, hesrette kalıp döndüm sana yar. Mingiz içinde seçmişem, eş badesini içmiş. Seni içmişem, günahım bir sevme yolu. Ben günahımdan kesmişem. Yanır yüreğim, çırpınır gözlerim. Allah'ım neyleyim, tek onu sevdim. Yanır yüreğim, çırpınır gözlerim. Allah'ım neyleyim, tek onu sevdim. Esrin gözeli kimdi bu güzel? Esrin gözeli yandım ay güzel. Esrin gözeli kimdi bu güzel? Esrin gözeli yandım ay güzel. Sevgilim kalbim senindir, sensiz yaşamak çetin. Allah'ım el açtım sana, beni muradıma yetir. Sevgilim kalbim senindir, sensiz yaşamak çetindir. Allah'ım el açtım sana, beni muradıma yetir. Yanır yüreğim, çırpınır gözlerim. Allah'ım neyleyim, tek onu sevdim. Yanır yüreğim, çırpınır gözlerim. Allah'ım neyleyim, tek onu sevdim. Esrin gözeli kimdi bu güzel? Esrin gözeli yandım ay güzel. Esrin gözeli kimdi bu güzel? Esrin gözeli yandım ay güzel. Yanır yüreğim, çırpınır gözlerim. Allah'ım neyleyim, tek onu sevdim. Yanır yüreğim, çırpınır gözlerim. Allah'ım neyleyim, tek onu sevdim. Esrin gözeli. Buna bak hele. Gel gör, ay günay gör kimler gelir ve ne tersen, ne var ne yok, keyfin ehvalın, sağ ol, sağ ol Erzim. Sen orada mikrofon var, kes. Sen ne tersen az? Yeçe kız oldun, maşallah. Ne güzellik bugün evimizde bela. Darıktık sizden ötürü. Ne çabuktu görüşmüre. Umay seni ölmeyesen, haralarda sen sen? Kızımız büyüyü. Artık ha, Salam Meleşim. Hoş geldin. Bugün işimiz var bizim. İstəyirsiniz elə bak buradan dedem. Əyləşin Gəşək. Ana bala sizə ayırmaya. Mən sənə söz deyim, dədəndən yaxşı oxudun hamısını. Çox sağ olun. Əlikram mənim qulağımdan ıraq. Əşi niyə? O, bir valideyn, bir valideyn üçün ən böyük fəxir nə olar ki onun balasına, mən bir söz balası deyim, gözəl olsun hər şey. Dürən bir açılış var idi oradaydım. Çox böyük bir izdiham yaşanmışdı orada. Axıran gedib mamaya deyibdi ki, Rəqsana xanım, Aysun necə sevirlər. Bəs Aysun orada mən zorla zora çıxartdım. Belə mam belə. Axıran Adil mənə deyir ki, deyib, baxdım Rəqsana xanımın gözləri belə kövrəldi. Paxlılığına. Fəxr edir də. Onu mən də tutam eləm. Paxlılıqdır, yoxsa fəxirdir. Onu mən heç sevmirəm. Siz heç vaxt tuta bilməyəsiniz. Sənin aldırıb ki, onu heç vaxt tuta bilməyəsiniz. Bu paxıllıq idi, yoxsa bu fəxir idi. Yox, təbii ki, yox. Təbii ki, mən sənə bir şey deyim. Bəlkə adi bir valideyn olsa, mən bunu sizin valideynlərə şamil eləmirəm. Amma ümumiyyətlə, bəlkə bir adi valideyn olsa, məsələn, övladının başqa-başqa məqamlarından fəxir eləyə bilər. Amma bu sahədə olan adamları tutmaq olmur ki, bu paxıllıq eləyir, yoxsa... Hə, doğrudan deyirəm. Çünki özümdə də olur. Hər də görürəm ki, Dilavərə çox layiq gəlir. Belə eləmir, buna bax. İki bax qız, buna çox layiq gəlir. Olur adamda. Sizdə də var deməli. Bu səhifəsi 236 mində çoxdan paylaşım eləmirəm. Paylaşımları mən eləyirəm. Amma layiqları bizdən çoxdur. Şəxsi təcrübəmdən deyə bilərəm ki, o da var da. Akşin, sənin uşaqların bəs nətər, onlar neyini illər, nə işlə məşğuldular? Sənin öz sahənə iş gəlmədi onlar. Mənim öz sahəmə valla açıq istədim olsun. Hə. Azər böyük olan indi universitetə qəbul oldu. Neçənci kursdadır? Birinci kurs. Hansı fakültə? Logistika. Logistika. Nə, sən qarışma o şeylərə, lazımdır. Hə, elə, elə, bura qədər yatdı. Deyən universitetin birinci kursdadır, yaxşı fakültədədir. Yox, yanımdaydı. Təzəcə qəbul olanda qulaq aç. Sən sən. Bilmirəm. Anama sual ver bir dəfə. Deyən Aysun neçə yaşı var? Bilmir. Yox.
Ana yazdım. Sağ ol. Üniversitede kabul olup, ben demeliyim axı bu. Hansı fakültede? Sen gelmişim abi deyin görüm. Sen al zeng elə də. Zeng elə də telefon oradadır. Bir dənə soruş gör. Logistikada nə oxuyanlar nə olur sonra? Google görə bilir hələ. Logistikanı qutar nə olacaq? Bir qoydu oradan sor. Ticarətdir, ticarət. Ticarətdir. Hə daşımaçılıq da. Kömək elədi qayıt. Hansı institutdu bəs? Ağazi. Hə? Ağazi. Neft akademiyası. Neft akademiyası. Maşallah. Neçə övladı idi səndə? Onu deyirdim ki, getdim ki, çayları süzür. Deyirəm, balalarının toyunda inşallah. Sağ ol, inşallah. Bir qız, bir oğlan. Bir qız, bir oğlan. Allah qorusun. Qız nə boydadır? Keçən gəlmişdi. Qaqaş tarla gəlmişdi. Tarla gəlmişdi. Qaşırlayıram. Babası arada zəng edir. Bunu da apardı. Deyirəm, sənə qoyar. Oxusun. O cisim dərsinin. Qoy əsas dərsini. Niyə gərək gətirir? Özüm. Gördün? Gördün? Humay. Səndə də belə paxıllıq olur? Getdikcə. Hə, bu aralar başlayıb nəsə. Niyə? Bu aralar çünki hara gedirik, deyirlər ki, Nurayın anası Humay. Bacı, yəni mola gedirik, restorana gedirik. Humay xan hesab verilibdi Nuray xanıma hədiyyə olsun. Deyirəm sağ olun. Yəni butiklərə gedirik Nuray xanıma sizə də hədiyyə götürə bilərsiniz Humay xanım. Yəni görürəm ki, yəni blogger kimi fəaliyyət göstərir də. Eləmi qızım, götür mikrofonu var burada qızım, gəl götür onu. Salam. Öncəliklə, hə, vlog elə fəaliyyətimizə həmişəki kimi davam eləyirik. Prosta son zamanlar çox jestlər olunur deyə Nomay xan biraz qısqanırdır balaca. Yəni bu bloggerlığın hansı sahə üzrə daha çox bloggerlik eləyirsən sən? Gözəllik sahəsidir, yoxsa? Həm gözəllikdir, həm reklamdır, gəlinlikdir, yəni hər şey var. Həm də model kimi gedirsən, eləyirsən də sən, maşallah. Amma sən təhsil alırdın, mən xatırlayıram, universitetdə daxil olmuşsun. Bəli, hal-hazırda 4-cü kursu bu il bitirirəm. Türkiyədə idin, yoxsa? Türkiyədə idim. Türkiyədə idim. Türkiyədə idim. Ay, maşallah. Sən 4-dəsən, ha? Sizin verilişə gələndə 1-ci kursdaydım. Mən xatırlayıram. Ay, maşallah. Neçə yaşın oldu sənə? 21. Ay maşallah, Humay. Nənə olmağa hazırlaş qız. Yox, hələ tezdir. Qoy hələ təhsilini alsın. Mikrofonu götürün. Humay, sən neynirsən? Nə iş görürsən? Şükür, çoxdan defilərə falan çıxmırdım, zaur. Amma gəldim bugün sənin verilişinə. Yox, indi hal-hazırda nə işlə məşğulsun? Hal-hazırda gözəllik mərkəzi açmışam, gözəllik salonunu. Mədəniyyət sahəsi üzrə işləyirəm Bakışar Mədəniyyət Başdarəsində. Bakışar Mədəniyyət Başdarəsində işləyirsən də hal-hazırda da. Çoxdan orada işləyirsən. Neçə ildir artıq? Artıq 9 ildir. 9 ildir ki orada işləyirsən. Maşallah. Anabalı nə edəmisiniz? İkiniz də çox incəlmisiniz. Xüsusi pəhriz saxlayırsınız. İdmana gedirik, pəhriz saxlayırıq. Bir yürüş eləyirik axşamlar. İtləriniz nətərdir? Yaxşıdır. Bir dəfə demişdi ki, balalayacaq, sağa gətirəcəm. Mən gətirmədim. Zəng vurdum, dediniz ki, bəs Davudumuz anadan olub. Hə, onda da uşaq təzə anadan. Hə, ki, olmaz. Mən birinci sizə zəng vurmuşdum. Hələ ki, o vaxtdan da ana olmaq fikri yoxdur. Davudu gözləyirik, böyüsün sonra. İtinizin ana olmaq fikri olanda xahiş eləmə, onun balasını ben görürüm. Davudu gözləyirik, amma pişiyimizin balaları var. Davudun qanmayan vaxtıdır da, o deri ilan boğan vaxtıdır. Qorxuruq ki, pişiyinlə heç bir yerdə yaşayır. Necə yola gedirlər onlar? Biz meyidban ailəyik, pişiyinlə. Torda yola gedirlər, heç bir-birini incitmirlər. Sən bu sualı niyə verdin? Sən bu nə sualdır? Sən bilmirsən ki, itlə pişikdə yola gedir, nə yola gedir. Onu mikrofona deyərdin. Sən bilmirsən ki... Akşin elə döyü, qardaş. Siz nətər məndə elə? Siz nətər məndə elə? Qısa reklamlardan sonra davam edəcəyik. Logistika söhbətini sən bir dəqiqləşdir ki, sənin sürprizin kimə idi bugün Günay? Bugün sürprizim həm burada eləşən insanlara var, həm də heç Zaurla Günaydında olmayanlar gələcək.
gece keçer ya. Hiç bilmirəm necə keçer, necə keçer ya. Səni durub düşündükcə, düşündükcə ya. Başım çəkər xatirələr, xatirələr ya. Şirin çalar, şirin günlər, gel bir gel düşər ya. Gözlerini hayalıma gelip gedim, darıxıram heç olmasa bir üzünü görüp gedim. Alacağım bu candısa onu sənə verim gedim. Sən rahat ol bu dünyada, ben de rahat ölüm gedim. Ay bu gece yumu gözlerini hayalıma gelip gedim, darıxıram heç olmasa bir üzünü görüp gedim. Alacağım bu candısa onu sənə verir gedim. Sən rahat ol bu dünyada, ben de rahat ölüm gedim. Ay qara gözlüm, gülər üzlüm, ürəyim qan elədim. Salı beş gün oduna, sonra perişan elədim. Qara gözlüm, gülər üzlüm, ürəyim qan elədim. Salı beş gün oduna, sonra perişan elədim. Neçə vaxt doğru, nə qərarım, nə güzarım. Getmiş mən yana, deyiləməmiş sevgili yarım. Yoxdur neçə vaxtdur, nə qərarım, nə güzarım. Getmiş mən yana, deyiləməmiş sevgili yarım. Mən onun yollarını gör nə qədər gözləmişəm. O mənim qəlbimə daşmış, mən onu bilməmişəm. Yatmayıb süfə qədər fikri xəyal eyləmişəm. Axı mən sevdiyimi nazlı yara söyləmişəm. Qara gözüm, gülər üzüm, ürəyim qan elədim. Salı beş gün oduna, sonra perişan elədim. Qara gözlüm, gülər üzüm, ürəyim qan elədim. Salı beş gün oduna, sonra perişan elədim. Ay dili dili dili, ay dili dili dili, ay dili dili dili, ay
dili dili, ay dili dili dilaver. Ay dili dili, ay dili dili, ay dili dili dilaver. Ay dili dili, ay dili dili dilaver. Əcəb qoxur qızıl gülün butası Mənim yarım ürkək ceyran barası Ay dili dili, dili dili dilaver Ay dili dili, ay dili dili, ay dili dili dilaver Ay dili dili, ay dili dili dilaver Sözü buradadır. Bəli, özür. Yani biz de devam edirik. Bugün bir gençlik abu havası yaşanır burada maşallah. Gençlik o kadar güzeldi ki dostlar. İnanın, hayatta her şey gelecek, ömrümüzden geçecek. Ama o gençliğin verdiği emosiyaları, gençliğin sana verdiği o zövqü, hayat eşkini, dünyaya baxışı, dünyaya baxışı heç nə verə bilməz. Mən bundan yaşlılığı heç də kölgədə qoymaq istəmirəm. Yaşı, yaşlı insanlar bundan mənə belə incik düşməsinlər. Amma gənclik gənclikdir də. Gənclik gənclikdir. Yəni, heç nə əhəmiyyət vermirsən. Sən elə danışdın elə ki, elə bir deyirsən. Sən gənc deyilsən. Yo, mən artıq gənc deyiləm axı. Mənim gənc, rəsmi olaraq da gənc yaşım deyil. Rəsmi olaraq, amma insanın ürəyi vacib. Yox, məsələn. Hansı yaşdadırsa, o özünü hansı Məncə bu yaşlanan insanların bəhanələridir. Hə, bu yaşlanan insanların da... Onda mən də yaşlanıram. Yox, sən yaşlanmırsan, amma yaşlanan insanların bəhanələri... Adam özünü hansı yaşdadırsa elə deyil. Gəncliyin özünün gətirdiyi səndən asılı olmayan bir emosiya var. Amma yaşımız bizim təcrübəmizdir. Hər il elə bir ötən ilkini bu da yaşlılığın bəhanələridir. Doğrudan deyirsən. Onda mən konkret yaşlanmışam. Bunlar hamısı yaşlılığın bəhanələridir. Bitti. Nə deyirsiniz deyin, bu yaşlılıq bəhanələridir. Ona görə də gəncliyin qədrini, mən nəyə gətirirəm sözünü, bu qədri bilmək lazımdır. Bu Allah'ın verdiği bu güzelliği, bunu hiçbir botoksla, hiçbir gelinle, hiçbir plastik ameliyatla, hiç neyle. İnsan gənc kalmak için bunları eləyir. Mən bunun əleyhinə deyiləm. Əsla, özünüz de bilirsiniz ki, Günay da bilir, hamı da bilir, mənə yaxın olan adamlar da bilirlər ki, mən bu ameliyatların falan, hiçbirisinin əleyhinə deyiləm. Əladır, gözəldir. İnsanlar özünü necə görmək istəyirsə, necə rahatdırsa elə görmək. Bu başka bir məqamdır. Amma heç nə o ruhu cavanlaşdıra bilmir. Heç nə. Heç bir əməliyyat, heç nə. Hətta sənin o ani aldığın motivasiya var ya, güzgəyə baxsan, nə qəşək görsəndim, o anidir, o güzgəyə baxarkən olur. Sonra mən sər-sər işimi depresiya salmaq istəmirəm, amma... Gəl ən yaxşısı final mətbəx yağlarına danışaq. Bizim funksional yağımız... Final mətbəx yağları. Məncə, hə, tamam. Final mətbəx yağları çox funksionaldır, hər cür yeməkləri hazırlamaq olur və eyni zamanda şiriniyyatları da çox gözəl hazırlamaq mümkündür, şiriniyyatlarda əvəzi yoxdur. Dur yağları da ki, bizim əvəz olunmazımızdır, bilirsiniz. Hətta bax belə, zeytun yağları da var, qarğıdalı ilə zeytunun qarışığı da var, günə baxanları var və eyni zamanda əsasən bax, 2 kiloqramlıqları da artıq satışdadır, buyurub ala bilərsiniz. Və Contact Home baş sponsorumuz. Contact'da dünən artıq elan etdim sizə, şeş qoşa həyəcanı geriyə döndü. Kampaniyada həm nağd, həm də hissəli alışlarda şeş ataraq məhsul dəyərinin 5, 25 və 100%-ini geri almaq imkanınız var. Bununla da bitmir. Sonda şeş qoşa ataraq Volkswagen Elektra mobilini apara bilərsiniz. Bu macəraya siz də qoşulun. Qaliblər sırasında adınız olsun. Ətraflı məlumat Ulduz 60 və ya kontakt.az saytı. Valla bu məşhurları görürüm, hamısını ondan padarka veriblər. Heç bizə verməzlər. Ha? Ha, elektrik maşınından. Küstüm sizdən. Küstük sizdən. Keçdi Mən bir də sizin markanın adını çəkməyəcəm. Bundan sonra indi gördüm, veriliş bitənə yaxın Zəhra Zahar bəy. Gəlin, zəhmət olmasa, baxın. Və biz təşəkkürümüzü bildiririk Kristalex-imizə. Kristalex qabyanlar arasında artıq seçilir, fərqlənir. Bəli. İçəri girəndə hər kəs Kristalex gözü axtarır. Həm ümumiyyətlə, görünüş olaraq çox gözəl bir görüntüyə malikdir. Həm də eyni zamanda tərkib olaraq da çox gözəl bir tərkibə malikdir. Qablarınızı daha parlaq bir performans göstərmək istəyirsinizsə,
o zaman Kristal X-dən yuyacaqsınız. Növbəti sponsorumuz bizim süfrə məhsullarıdır. İstər fast food, istər qazan yeməkləri, istərsə qızartmaları özünə məxsus şəkildə dadlandıran bizim süfrə sosları, keçupları və mayonezləri. Dadından doymaq olmur, qımulsuzdur, ləzzətinə söz yoxdur, tam təbii. Bizim süfrə məhsulları özümüzündür, yerli istehsalımızdır. Özümüzə yaxşı olmayan məhsulu təbii ki, sizə də məsləhət görməliyik. Axı bu bizim süfrədir. Və mən Abşeron Ticaret Mərkəzinə təşəkkürümü bildirirəm. Rahat və əziyyətsiz bazarlıq etmək istəyirsinizsə, sizə çox yaxşı bir təklifimiz var. Abşeron Ticaret Mərkəzinə gəlirsiniz, özünüzə əlavə əziyyət və ya lazımsız xərclərdən azad eləyirsiniz. İnanılmaz sərfəli qiymətlər var burada. Pulsuz parking və ürəkaçan rahatlıq alış-veriş üçün bir sözlə əməlli başlı əyləncəli bir məkana çevrilibdir artıq Abşeron Ticaret Mərkəzi. Meyvəli bazarın yanında yerləşir. Körpə gülürsə, rahat yatırsa, sağlamdırsa bu hər bir valideynin ən böyük xoşbəxtliyidir. Ölkəmizin yerli və premium istehsalı olan mini boss uşaq bezləri də məhz buna xidmət edir. Onu söyləyim, super elastikdir, allergiyaya səbəb olmur, qoruyucudur və bu bezlər gün boyu körpənizə rahatlıq verəcək. Sürətli və ödənişsiz çatdırılma üçün əlaqə nömrəsini hər dəfə soruşursunuz. Deyirəm, qeyd eləyin 050 353 51 11. Təşəkkür edirik. Təşəkkürümüzü bildiririk. Darıxmadınız ki? Keçək qonaqlarımızın yanı. Hara darıxırlar? Hələ kimlər gələcək, kimlər? Nə sürprizlər? Axşam nə baş verir, bu oğul? Nədir, nə mol, nə məsələdir? Mikrofona. Bəs sən yaxşı, yazdığınız gəlmir özünüzə, bala. Bəs o boyda siz, sən o boyda döyüşlərdə oldun, gəldin, indi bir dənə avtomobilin güdazına getmək istəyirsiniz. Bəs özünüzü qoruyun da. Nə baş verib ki? Gediblər üçü, Zaur, Rəsul, Deha. Maşın görünə günə qalıb. Zaur, Rəsul. Bir də kim idi? Sənan. İştirakçıların üçü. Bunun başı əzilibdir, Sənanın əyəqi əzilib, sonra... Vay vay, Allah qorusun, Allah hamını qəzəb bəladan qorusun. Nə olmuşdu, haradaydınız, Zaur nə tərdə? İlk öncə salamıram hər birimizi. Burada Günlargildə idi, yığılmışdıq iştirakçılar özümüz. O yazını onlar yazıblar, şükür Allaha salamatçılıqdır. Bizdə sonra səhv tutmasınlar, orada R hərf olmalıdı, salamatçılıqdır. Bəli, bəli. Həm də ki, iyilər. Sonra deməsinlər ki, ATV-də nəsə səhv yazıb. Ali Mamet bir qəzə oldu, qayıdırdıq, yəni gəlirdik. Qara-qara evdir bura. Bir anlıq bir qəzə oldu. Kimdə oldu günah? Valla günah əslində bizdə deyildi. Ya bunlar başqa şey güldürər, mən burada duram. Bir şey var idi, bir saat onun üstündə əlləşirəm, axır şeylər. Salfeti götür, hə. O haradan gəlib girib evin içinə, mən bilmirəm. Götürdü qalib, götürdü ola. Bağışlayın. Haradaydınız, hara gedirdiniz, necə baş verdi? Burada bir iştirakçı var, Günlargildə idi. Anası dəvət eləmişdi bizi, qonaq kimi getmişdi, özümüz idi iştirakçılar. Yeməyə getmişdi, süfrə açmışdı sizə. Bəli, bəli. Gecə qayıdırdıq. Nə bilim, anı bir moment, bir də gözümü açdım ki, belə bir qəza. Avtomobili kim idarə edirdi? Günah sizdə idi. Avtomobili Günların qardaşı sürüdü. Günların qardaşı idarə edirdi. O nə tərdi, o uşaq nə tərdi? O da əyəqə əzilib, o da. Salam mələkim, nə olub sizə uşaqlar? Bir özünüzə diqqət yetirin də, yazısınız, valideynləriniz yazıqdır. Birinci ölümü görüb gəldim, bu ikinci, doğrudan da anam namaz üstə idi burada. Çox travma aldım, başım tutdu maşının ön patresində. İndirətərsən, heç olmasa həkimə zada getdin? Getməmişəm. 100% kəmərdən istifadə eləməmsən ki, başın deyil. Bəli, bəli, kəmər olmuyor. Kəmərdən təhlükəsini kəmərdən istifadə eləyin. Hərdən elə bilirlər ki də, bu kəmər taxmamaq bir eqaistlikdir, bir yekəxana, belə eləməyin uşaqlar, dostlar. Mən bir söz deyim sizə, mən artıq 13 ildir ki avtomobili idarə eləyirəm, bizdə də mənim atam gilin evində subay vaxtından idarə eləyirəm. Subay vaxtı mən həyətdə belə avtomobilin yerini dəyişmək lazım olanda, mən təhlükəsizlik kəmərini taxanda hamı mənə gülürdü ki, həyətdəsən də niyə taxırsan? Mən onda özümü çox rahat hiss eləyirəm. İki vərdişim var, maşına oturan kimi birinci kəmər, birinci kəmər, ikinci qapılar bağlanır. Bu insanı çox qoruyur, mütləq. Bir də iki dənə vərdişim var, birinci kəmər, ikinci qapıları bağlayıram avtomatik olaraq, məndən asılı deyil. Yəni, bu maşın idarə elədiyim gündən bugünə qədər məndə var. Yəni, hətta lap belə, o lap əvvəllər yadınızdadır kəmər taxanlara biraz yuxarıdan, hə, yekə oğlan sən, kəməri çıxar, bu nədir, sən, bu nə, belə şeylərə getməmişəm, heç var. Bu insanın özünün sağlamlığı üçün qardaş, istəyirsən mənə yuxarıdan aşağı bax, istəyirsən nərdivan qoy çıx ki, buludlardan bax ki, fərqi yoxdur. Mən canımı hər şeydən üstün tuturam. Qoy kəmər məndə olmalıdır. Yəni, bu çox önəmlidir, ona görə də... Mikrofon. Mikrofona qızım. Deyil mi? Mən elə ilk
en çok yani maşını bizde ben sürürüm çünkü çekilişlerime göre tez gelip gelirim. Yani en çok problemi ile buna yaşıyorum. Yani çok mama der ki niye takırsan oturan kimi birinci maşını kotlamamış. O yüzden ben de kompleksim. Ben kemersiz sürebilmiyorum. Kompleks değil. O artık özel bir verdiş. Ben de öyle bilirim ki elimde paltar yoktu. Birden olur da təsadüfən ağlımdan çıxır. Təsadüfən bir 10 metr belə getməmiş. Görürüm nəsə çatmır. Birden görürüm kəmər çatmır. Hə, tez bağlayıram aslında. Hətta mən yan tərəfdə oturanda da bağlayıram. Arxada oturanda da bağlayıram. Avtomobillərin vəziyyətinə bax. Bu neçə avtomobil toqquşu burada? Qaranlıqdır, mən anlaya bilmədim. Yəni bunun cərmələri kimə ödəyəcək aqa? Sığorta gəlmişdi. Hə. Bu onu oxudum fakültəni öyrənib. Mikrofon öyrəndi axı. Bayaqdan yazır dərslərə yazır. Evdən onu bilirsən nə eniflər 100% zəhvırıblar ki, ye ki oğlansan. Hər şey haqqında danışsan sən balan hara qəbul olub onu bilmirsən. Bilirəm, bilə yanlış anlaşıla. Beynəlxalq ticarət və logistika. Ben dedim da kısa dedim. Logistika. Beynəlxalq ticarət və logistika. Beynəlxalq ticarət və logistika. Sən onu verilişdə dedin də, oca düzdür. Yadından çıxdıqca palit eləmə. Elə gir orada YouTube-da bax. Beynəlxalq ticarət və logistika. Yadında saxla bunu. Hə, Rasul, bəs o cərmələri kim ödəyəcək? Burada biz Sənan 10 dəqiqə sonra ayıldı, şu getmişdi. Arxada. O artıq pis. Çox möhkəm zərbə ilə də. Udar, hə, çox güclü bir udar oldu. Mən bir anlıq bir ayıldım ki, sadəcə bir telefonumu axtardım. O da haradasa həm tapdılar, gətirdilər. Sonra orada bizə buz gətirdilər, su verdilər. Sonra dedilər təcili yardım gəlsin. Biz ehtiyac görmədik onu. Niyə? Nə bilim valla, biraz. Yəni bəlkə elə beynində bir travma alarsan, bəlkə onun ayağında bir sınığı var. Bəlkə daxili qanaxma var. Onsuz da travma almağını almışam. Biraz oxuyanda da hiss edirəm, ağrı olur başımda. Ağrı olursa bu mütləq orada ürək bulanma falan oldu mu yoxsa? Yox, ürək bulanma olmadı. Sonra oldu mu? Sonra yüngül oldu, sonra kesip gitti. Bəs Sənanın dedi, huş getdi. Ürək bulanma varsa başta bir zədə vardı. Zədə var, huş getmək də 10 dəqiqə huş getmək nədir? Huş getmək də çox önəmlidir, çünki başında, Allah uzaq eləsin, gematoma yığılar, qan yığılar. Allah göstərməsin, sonra fəsadı çıxarır. Bu indi bilinməyəcək. Biz bir dəfə avtomobil, Allah min ağac uzaq eləsin, hamıdan, heç kimi, heç kimi arzulamıram bunu, heç kimə ya, əslə. Yəni, salamat, hə. Sağ salamat evindən çıxsın hər kəs və sağ salamat evindən dönsün. Dünən də mən boyda yol getdim, gəldim. Həmişə yollarda ehtiyatlı olmaq lazımdır. Həqiqətən ehtiyatlı olmaq lazımdır. Dələduzlardan da qorusun, ey Allah bizi, dələduzlardan. Maşının altını özlərini atanlardan. Bizim qəza sizi qəzadır. Həmin yol, həmin, bax, ora. Valla mən Allahıma şükür edirəm ki, o maşının ön patpresində mən çölə çıxsaydım, ora sürət yoluydu. Allah uzaq eləsin, hansısa bir maşın. Nə qədər sürətlə gəlirdiniz siz hələ? Bizdə sürət o deyildi, yol bizim yoluydu. Əslində, günah o maşında oldu. Ani moment çıxdı. İndi yəqin ki, hələ ki araşdırılır da, indi bu dəqiqə... Araşdırılma gedəcək. Gəlmişdi, sığorta gəlib onlara. Şükür, salamatçılıq olub. Bəli, bəli. Əşi, sığorta ilə söhbət getmir. Söhbət insanın sağlamlığından gedir. Sən o boyda müharibədə gedirsən, döyüşürsən, 44 günlük savaşda, sağ-salamat qayıdıb gəlirsən, Allah uzaq eləsin. Yev avtomobil qazasında dünyaya. Yəni, bu adama çox pis təsir edir də. Heç sən olmayı, kim olur olsun, fərqi yoxdur. Biraz diqqətli olun, dur.
Bu ağadaş müəllim. Ama çok qəşəng eləmisən. Çok qəşəngdi, xoşuma gəldi. Doğrudan teşekkür ederim. Nəzər yani, etməyə çalışmışam. Sevirəm bu ifanı, bu mahnını çox sevirdim. Bilirəm, bilirəm. Onun üçün yeni nəfəs vermisən, çox qəşəngdir. Sənin ifanda da çox gözəl, aranjman da çox. Kim eləyib aranjmanı? İlkin edib aranjmanı, İlkin Həsən. Həsən. Aha, İlkin Həsən. İmzası görünür, əl işi görünür. İlkin Həsən əl qoydusa bitdi bu məsələ. Hə. Sənin üçün də mahnı yazmış da deyəsən. Nəsə oldu? Deyərəm sonra. Sonra da. Tamaşaçılar, bax yeni qoşulanları salamlamaq istəyirəm Zaurla günaydında və söyləyim ki, bugün evimizə ilk dəfə gələn insanları görəcəksiniz. Amma bundan başqa, burada olanlara da sürprizlərimiz var və bir insanın həyatında bugün dönüş nöqtəsi olacaq. O insan kimdir, onun həyatında nələr baş verəcək, birazdan Zaurla günaydında. Bunu mənə deməmsən. Səbirli ol, tələsmə. Bunu mən bilmirəm. Dünən kim bilirdim? Dayan, dayan sözümü kəsmə. Səbirli ol, tələsmə. Haray səs ver səsimə. Dinlə məni sevgilim, dinlə məni sevgilim. Lay lay, lay la la lay lay la la lay lay la la lay lay la la lay lay. Sözümü kesme, sabırlı ol kalasma. Haray ses ver sesime, dinlemeni sevgilim, dinlemeni sevgilim. Dayan sözümü kesme, sabırlı ol kalasma. Haray ses ver sesime. Dinle beni sevgilim, dinle beni sevgilim. Allah ona can sağlığı versin. Allah ona dəyməsin. Və mənim bu mahnıda ən xoşum gələn hissə Layla. Öz də Elmira xanım yeganə sənətkardır ki, o mahnıda nəfəsi bir başlayanda alır, bir də nöqtəsini qoyanda verir nəfəsini. Yəni o hissə dinləyirsə bu bizim bu klassik mahnılar, xalq mahnıları Stüplenə deyirlər də. Yox, səsim oturuşu var elə bilmək. Əməl belə döyür. Əməl başlayır. Zahar nə gözəl oxuyur. Milli şovda sağ olsun. Ramin həmin dəqiqə kəsir partladır. Ramin sağ olasan. Buradan Milli şovun bütün izləyicilərini öpürəm, bağırma basıram. Var olasınız, hər an yanımdasınız. Maşallah olsun sizə, həm izləyicilərinizə, həm sizə, həm də Raminim sənə. Minnətdaram, minnətdaram. Dəvət edirəm qrupumuza. Məni. Nə qədər verirsən qaqa sizin qrupa gəlir? Qanaram. Sən onsuz da yazmışsın da. Axşın bəyim, xayiş edirik yazılı şəkildə müqaviləni göndərin, biz baxarıq. Müqavilə. Bir mahnımız var, ona baxaq. Bir mahnı var, verib deməli. Gələnlərimiz var, gələn nə qədər adam çağırmışam. Mənə onu işləyəcək üstünə. Hələ qonaqlarımız bundan sonra gəlir. Hələ qonaqlarımız bundan sonra gələcək. Sağ ol, Günay. Bax indi gör. Mən bu stolu gələbsən, bu masanı gələbsən. Bir dənə beləsi var, bir dənə belə döndərəm bu tərəfə belə. Deməli, sürprizlərimiz var. Sonra bir insanın həyatı dəyişəcək. Ən yaxşı bir sən nədir? Masanı götürək, döşəkləri düzək ortaya, hamı yerdən otsun. Geyimlərlə. Şimdi burada yuxarıdır. Şətin bu çətin məsələdir. Yenə buradan aşağı yenə yaxşıdır. Ədyaldan zaddan, yas yerlərində zaddan olur, İraq evdən işdə. Atırları belə üstlərində, dəsmallardan zaddan edir. Baxın görüm kimdə bir dəqiqə. Əla.
Aş çok görəm. Sevdiğim aile Özde. Ay Allah. Bidi deldi. Bu balamız yeni dünyaya gelir. Bu balamız yeni dünyaya gelir. Onu hələ görməmişəm. Hoş geldiniz. Necəsiniz? Nə var, nə yox? Ülviyə. Ay maşallah, ay maşallah. Bu uşaqlar hamısı bir-birinə standart. Bu nətər olur belə? Gedirəm bura. Əmiyə gələrsən sən. Bəlkə xalaya gələr. Xalaya gəlməyəcək, əmiyə gələcək. Kimə gedirsən? Əmiyə? Gəlsən xalaya. Hansımıza? Gəl də, nə olar? Gəl də, nə olar? Gəlsən. Üç sənə qurban olum. Bu səfərdə efirdədir. Bu üçüncü uşaqdır. Yox, üç yerdəki. Yox, daxil eləmədi. Çox oldu elə bir. Xoş gəldiniz, gəlin uşaqlar, gəl. Gözəl ailə. Qonşaq qapıdan içəri girməmiş, hücum çəkmişik ki, bu gəl qucuma, gəl. Yəqin ki, hamınız bir-birinizə tanırsınız. Təqdim eləməyə ehtiyac yoxdur. Ülviyə, Murad və gözəl balaları. Ula, mikrofonu götür görək balacamıza nə ad qoyduz? Neçə yaşı var? Neçə aylıqdır? Ay balam, qoy gəlsin 30-da. Yaşı oldu deyəsən, hə? Nə yaxşı olub olmaqla. Əyləş, əyləş. Əyləş. Adı nədir bunun? Rəsul. Rəsul. Necə görürüm qucuma? Əslində mən Rəsul fikirləşmişdim. Sadəcə asan xidmətdə icazə vermədilər. Nə fikirləşmişdin? Rəsul. Rəsul. Bəli, icazə vermədilər. İcazə vermədilər. Sonra baxdım ki, 2022-ci, 21-ci ildə Rəsul var, 9 dənə. Rəsul. Bəli. Niyə qoymadılar? Onu mənə maraqlıdır. Deməli bizim Muradla biraz o şeydə anlaşmırdı. O Rəsul istəyirdi, mən Rəsul istəyirdim. Orada xanım var idi. Qadınların tərəfində olmadı, həmrəy olmadı. Murad tərəfdən çıxış elədi və Rəsul yazdırdı. Hətta biz orada nə atmışdı? Qəpiklə Muradla yarışma eləmişdi ki, bu üzü düşsə, Rəsul bu biri üzü düşsə, Rəsul olacaq, bəli. Yo, əslində, mən uduzmuşdum, mən uduzmuşdum əslində, Rəsul qoyulacaqdı. Qismət elə oldu ki, xanımın heç bir günahı yoxdur, xahiş edirəm, haqqına girməyək. Yox, orada yox. Subut elədi ki, yəni, bizə göstərdi ki, Azərbaycanda artıq siyahı var, xüsusi adlar qoyula bilər. Yəni, necə Rəsul, onu demək ki, Rəsul? Yox, Rəsul adı yoxdur da, rus dilində Rəsul deyilə bilər, ingilis dilində. Rəsuldur, gül kimi kişi adı var, Rəsul. Ahir qanunun pozulmu Rəsul, yəni hər iki sayıq qalın sayıqdır. O daha məqsədə uyğundur. Rəsulda isə ə incədir, u qalındır, Ayhan qanunu pozulur. Bizdə də Azərbaycan sözləri Ayhan qanunu dəstəkləyən sözlərdir. Yəni bir, Ayhan qanunu. Vallahi dedilər ki, bizə yoxdur. Bir də Rəsul qoya bilməzlər. Mən nəyə görə inadkarlıq eləyirdim ki, Rəsul olsun? Çünki yuxuda adını elə görmüşdüm. Onda 100% sən onu elə Rəsul çağırırsan indi. Yo, Rəsul çağırırıq. Status paylaşanda Rəsul yazır. Rəsul yazır. Hə, amma belə həyatda ağızları öyrəşib olsa Rəsul, Rəsul. Axı biz Azərbaycanlılar Rəsul olmaq öyrəşmişik. Ay, balam, bir dənə hərfsizdən onu niyə qırırsınız? Bir dənə ad ailəmiz oldu bir dənə. Sən Rəsul deyə o Rəsul deyəsin. Nədir, burada nə bir problem var? Məmmədlə Rəsulun arasında qalmamısınız ki? Rəsulun Rəsulun arasında qalmışsınız da. Amma sakit uşaq deyil, deyə. Hərf üstə qırğındır, yemək üstə qırğındır, çay üstə qırğındır, geyim üstə qırğındır. Nə tərsiniz, nə var, nə yox? Çəkişməsən, bərkişməsən. Yaxşıyıq. Şükür Allah. Boy, bugün bu ailəyə də bir sürprizimiz var. Dinozavr deyəcək ki, gələn-gələnə günlər sürpriz hazırlayın. Bunlara da sürprizim var. Bütün həftə boyu ancaq beynim onu düşünür ki, görüm kimə, nə maraqlı. Murad həyəcanlanıb, qapıda soruşur ki, neynəmsən? Deyirəm ki, səbirli ol. Ülviyənin xəbəri var, ona görə Muradın xəbəri yoxdur. Murad mənə biraz qanlı-qanlı baxır ki, Günay... Yox, Murada demişəm ki, Günay ekslərdən birini çağırıb. Yemə elə baxdın. Elə dedin. Neynəsin? Gördün nə dedi? Deyir, Murada demişəm ki, qapıda Günay ekslərdən birini çağırıb. Eks. Eks. Eks tərəf müqabilləri var onun, eks duet ortaqları var. Eks dostları var. Kişi həmrəyliyi. Eks o qədər şeylər ola bilər ki, eks o qədər var ki, eks sinif yoldaşları var, eks tələbə yoldaşları var. Eks o qədər şeylər var ki. Eks var. Yəni keçmiş zaman. Eks proses var. Hal-hazırda indiki zaman. Ekstra nə bilim. Murad, mikrofonu götür. Səncə kim gələcək? Nə olacaq? Ay valla Murad qoyun bir nəfəs alsın. Bir otursun. O birisi oğlum gələ bilər məsələn. Aa. Adı böyük. Göz deyə bilərəm ki. Evli adamam, mən nə gözləyirəm. Yaxşısınızmı? Nə bilim, ağlıma bir şey gəlmir. Deyirəm, yaxşısınız, hər şey qaydasındadır. Yaxşıyıq, çox şükür. Şükür Allaha, şükür Allaha. Siz necəsiniz? Biz yaxşıyıq, biz də şükür Allaha. Arıqlamışsınız elə biraz. Hə, bir balaca arıqlamışam. Mən də kökəlmişəm yəqin. Yox, kökəlməmsən, deməzdim. Yox, eyni çəkin, neyə görürsün? Mən əslində arıqlamışam nətər? Mən arıqlamışam bir il yarımın içində, zamanla. Məsələn, o var ya, deyirlər, 10 günə 7 kilo arıqlayacaqsan falan. Bunlar bu sağlam arıq. Mən il yarımdır ki
arıqlayıram, yavaş yavaş arıqladım və sonra gördüm ki... Yoxsa prost sağlam qida ilə? Ümumiyyətlə sağlam qida ilə. Mən dieta, pəhriz, məhriz, belə şeyləri mən bilmərəm. Xoşum da gəlmir, səbrim də çatmır, vaxtım da yoxdur ona. Yəni, pəhri saxlayan adamın xüsusi bir rejimi olmalıdır. Yanında 5-6 adam gətirməlidir, bu indi yesən, bunu sonra yesən, bunu nə bilim, nə belə şeylər mən də... Sağlam qidalanırsan da, məsələn, kərə yağından istifadə etmirsən, xəmir xörəklərindən istifadə etmirsən, şirniyyatı kəsirsən. Şirniyyat yoxdur, bir mənalı. Körək yoxdur, bir mənalı. Suyu çox içirsən yaydın. Mən ümumiyyətlə uzun illərdir ki, gün ərzində yay, qış, yaz, payız fərq eləmir, 3 litr suyum içməliyəm. Ona görə. Bəli, bu mümkünsüzdür. Yəni, mən su içməyəndə elə bilirəm ki, nəyimsə çatmır. Yəni, yeməkdən çox suya meyilliyəm mən. Son 5-6 ildir ki, belədir. Ona görə də sağlam qidalanma olur, dəri gec yaşlanır. Bütün məsamələr bağlanır. Bəli. Su çox göz, su içmək su çox önəmlidir. Çox yaxşıdır. Bunu mütləq eləyin. Deyirəm, Murad... Məsələn, mən əminəm ki, sən gün ərzində su içmirsən, az içirsən. Yox, mən su çox sevirəm, mən Doğrudan. Su çox içirəm. Murad, mən çox az içirəm, demək olar ki, heç içmirəm. Olmaz. Suyu mütləq, bədənimiz hamısı sudan ibarətdir də, su içmək lazımdır. Görsən, o su içir, başı yaxşı işdir. Olsaydı, indi içərdim. Dur, gəcindən qəşək bir ifadə. Olsaydı, indi içərdim, dilim dodağım qurdu həyəcan. Var, yox. Niyə həyəcanlarsan, sənə nə olub da, möhkəm ol, yanın dayan, möhkəm ol. Qaqaşımız gəldi. Ay sağlam ol, ay sağlam ol. Salfet deyə oradan ver, ver. Bunu silin. İki qadının arasında qalmışam. Bilmirəm hansını seçim. Bax, bu dəqiqə bu X-dən danışır, sən də bunu oxuyursan. Aləmi qatdım. Deyə də, Aysun, deyə də. Bir tamaşadaydı. Özlər üst-üstə çıxır. Bəli, Notre Dame tamaşası. İkisinin arasında qalmışam. Ya, birini sevir, biri nə isə
vaxtını keçirdir. Yəqin ki bu tamaşaya bir çoxumuz baxmışıq. Yox, fikirləşirəm ki ağır mövzudur. Təzmətin ayrı şey deyərdin də, hiç olmasa təzmət. Aldada bilmərəm axı, bəlkə kimsə fransız deyəndə başa düşür. Başqa şey deyərdin də. Yox. Ən yaxşı... Zaurun reaksiyalarını görmək lazımdır. Hə, ən yaxşı bildik. Məqamlar var Humay, nəsə məqamlar var. Sonra gedəm evdə telefon edəyəm. Kapıdır. Aa, gəl. Yox, mən nə gəlm də burada. Mən bunun işim var idi, söz demək istəyirəm. Hə? Nəsə. Yaxşı, get, get sözünü de. Aa, əslində sən oranı hazırla. Bu bir sürprizdir. Qoy, deyən deyəcəm sənə. Sözün olub, elə bir dəfə, bir dəfə olub. Aa, ona görə. Amma evimizdə ki, ilk dəfədir. Bəs böyüyü kimi yanda qoymuşsun uşaq? Özüdür ki, var. Özüdür ki, var. Bura baxıram. Və bir sürprizimiz artıq odur, gördüm. Gözlükdən bilməm ona nə deyirlər. Amma onu söyleyeyim ki, yenə gələnlərimiz olacaq və bir insanın həyatı dəyişəcək bugün. Birazdan. Zeyno, Zeyno, hoş geldin. Hoş geldin. Çok pozitif bir hanım. Sənin xəbərin var Zeyno nə deyil? Deyir Azərbaycan Rihanna'sıyam mən deyir. Rihanna? Mən də deyərdim Rihanna'dan gözəl xanım. Yəni mikrofonun yoxdur, heç nə demək yoxdur. Sonra deyəcəklər ki, bu nə danışdı. Zeyno'nu tanıyırsınız da. Hoş geldin. Azərbaycanın Rihanna'sı. O adı mən verdim ona. Bir nəfərimizi burada daha çox gülür. Çünki xalası, xala qızı, xala oğludurlar. Görüşündə xala oğlu var. Bənə. Bir ailədən iki sənətkər. Bütün anlayıram hər kəsi, hər bizi xoş gördüm. Xoş gəldin. Bəli, mən çox şadam ki, mənim xalam oğlu sizin yarışmadadır. Necə ki, mən ATV kanalın yetirməsiyəm. İndi də mənim xalam oğlu ATV kanalı. Deməli, Zeyno 2009-cu ildə yeni ulduza çıxış edib. Bəli, 2009-cu. Bizim səhərə qonaq gəlmişdi o zaman. Gəlmişdim, gəlmişdim. Çıxanda gəlirdilər, də bunlar? Zahir müəllim, onda 2009 gör neçə illərdə. Bir söz söyləyim. Bax, hal-hazırda mən bizimlə səndə izləmişdim Zeyno'nun gəlişini. Amma dedim ki, niyə də bizim evə gəlməsin? Çox sağ olun, dəvətiniz üçün təşəkkür edirəm. Minnətdaram hər birinizdə, çox sağ olun. Buradan da tamaşaçıları salamlayıram. Hər birinizdə gözəl gün diləyirəm. Boylu, buxunlu. Mənim adımı Humay Muxtarov elə qoyub, deyir Azərbaycanın Rihanna'sısan. Humay deyib onu sağa. Humay deyir, mən də deyirəm ki, mən ondan da yaxşıyam. Gəl belə buradan əyləşəyəm istəyirsən. Səsimdə, ifamda, görünüşümdə. Gördün mü aksın nə deyir? Müğənni seçəndə də gələk düzgün şəkildə seçəsən. Sizlə tanışlığı haradandı? Zeyno'nu mən artıq 10 ildən çoxdur tanıyıram. Biz rəfiqəyik. Uzun müddətli bilirsən ki, müğənnilərlə qətiyyən işləməyi kənara qoymuşdum. Roza xanımdan sonra heç kimdən daha işləmirdim. Zeyno'nu. Yox, ay Allah, mən bütün işlədiyim müğənnilərlə hamısından... Yox, adam var, mən bir dənə qulaq az. Adam var ki, məsələn, adama tövbə elətdirir də. Yəni ki, mən birdən müğənnilə işləmirəm, bundan sonra birdən müğənnilərlə işləmirəm deyir. Roza xanımdan sonra özüm istədim ki, öz fəaliyyətində, farıcılıq fəaliyyətində. Hə, bu yaxşı mənada. Hə, yaxşı mənada. Özü ara verdi və ara verdim və bir müddətdən sonra çox müğənnilərdən təklif gəldi, amma Zeyno'da dayandım. Çünki Zeyno'nun bir xüsusiyyəti xoşuma gəldi, mərd. Mənim üçün hər şeydən önəmli insanın sadəliyi və mərdliyidir. Söhbət nədənsə getmir. Amma haradasa o sənə bir xanım-xanıma jest eləyəndə və xanım-xanımın hansısa bir məqamda arxasında dayandı, o mənə çox xoş oldu. Və mən sənə dedim ki, sən ulduz Rihanna, Azərbaycanın Rihanna. Deməliyəm də aranızda bir dost bağlı da var. Bəli, dost bağlılığı var. Həm dost bağlıdır, həm də mən menecerimdir, həm də hər işimdə mənə dəstək edir. Danış da özün haqqında, ailən haqqında, maraqlıdır. Mənə bax, sən dursan bir türk repertuarı, canlı canlı istəyirəm. Çox gözəl, tamam. Sən də bir Rihanna olmağını göstər görə, nə qarsan burada, dəyən görə, hələ bir də. Nələr oldu zor zamanlar bizi buldu. Bizi buldu.
gelince ilk adımı hangimiz attık? Her yer toz dumandı, zaman göz ardı. Kandırdık kendimizi, zaten olmazdı. Belki bir oyundu ama canımız yandı. Bir an dayanamam bu dünyaya, yaranamam, gitme sonum olur. Götür beni gittiğin
yarım. Ay sensiz ben nefes alamam, buralarda ısıramam, keş başına yalnız kalamam. Götür beni gittiği yere. Anladım ki hiç kimse, hiç kimse sen değil. Hiç kimse senin kadar umudum hazır değil. Anladım ki hiç kimse, hiç kimse sen değil. Hiç kimse senin kadar hayal. Sen bu canımı al giden sana kurban. Bravo.
Teşekkür ederim. Süper ses, süper maşallah. Bugün yok, enerji, başlı enerji dolu insanlardı. Mən üzrə əməlli başlı işə girmişəm. Deyirəm ki, mən gərək müğənni qonaqlardan sayının birini azaldım gələn həftələrdə. Birini yox, bir neçəsini. Başlısın. Bəli. Belə sənətkar deyirsən, olan yerdə. Amma bugün artıq dəvət eləmişəm qonaqlarımı. Bugün gələnlər olacaq. Bugün hələ burada gəlir, əyləşənlərin ay, də. Ay bala, bu masanı nəzərə al. Ey bu cama. Hə? Sürprizlərimiz var. Var, var action. Hələ bu gün ay. Bugün bir insanın həyatı dəyişəcək. Action. Ağa onun ürəyi açıqdır, mənim yerim yoxdur axı. Əsas odur ki, ürəklər geniş olsun. Amin. Gəl bu evi sataq, başqa böyük bir ev alaq. 3 mərtəbə olsun. 3 mərtəbə olsun. Xahiş edirəm. Dəvət eləyir evinə. Dəyən görək, dilindən tutmuşam. Sonra bunu tutmaq olmayacaq. Evə dəvət eləyirsən. Qurbandır. Gələn həftə gəlirsən. Nə vaxt istəyirsən, qurbandır. Burdan çıxıb gedə də bilərik. Yox, burdan çıxıb getməyək, gələn dəfə. Canlı yayımla gələcəyi gəlsək. Canlı yayım yox, hep elə sizi dəvət edirəm. Qonaqlarımızı dəvət edirik. Gedərik. Gedərik. Niyə götmürük? Gedərik, mütləq gedərik. Final mətbəx yallarındakı həqiqətən çox mükəmməldilər. Hər zaman bizlə bərabərdilər. Valla bəzi məhsullar var ki, heç onu reklam eləməyə ehtiyac yoxdur. Artıq öz adını möhürlənmiş bir brenddən söhbət gedir. Final mətbəx yalları. Təşəkkürümüz. Və baş sponsorumuz Contact Home yeni bir kampaniya keçirir. Contactda şeş qoşa həyəcanı geri döndü. Kampaniyada həm nağd, həm də hissəli alışlarda şeş ataraq məhsul dəyərinin 5, 25 və 100%-ni geri almaq imkanınız var. Bununla da bitmir. Sonda şeş qoşa ataraq Volkswagen elektromobilini apara bilərsiniz. Bu macəraya siz də qoşulun. Qaliblər sırasında adınız olsun. Ətraflı məlumat almaq üçün Ulduz 60-60 və ya kontakt.az saytına daxil ola bilərsiniz. Təşəkkür edirik Kristal Alex-imizə. Kristal Alex-ə qarşı bulmaqda bir novatorçudur, yenilikdir. Oksikarbon texnologiyası ilə istehsal olunur və köpüyü özü sözünü demiş bir məhsuldur. Ona görə də təşəkkürümüzü bildiririk, minnətdarıq. Və bizim süfrə məhsulları Azərbaycan məhsulu, tərkibi qımılsızdır, təbiidir. Sousları, keçup çeşidləri, mayonez çeşidləri salatlarınıza, yeməklərinizə, qızartmalarınıza, fast foodda, qazan yeməklərində daha gözəl dad verəcək bizim süfrə məhsulları. Və digər sponsorumuz Minibosdan danışdım. Miniboz bezləridir, hansı ki övladlarımızın sağlamlığı üçün çalışır. Təbii ki, gecə boyu uşaq qurudursa, gecə boyu uşaq rahatdırsa, demək ki, o sağlamdır və gün ərzində də enerjili və xoşbəxtdir. Valideynlər avtomatik xoşbəxt olurlar. Və onu söyləyim ki, bu bezlər tam qoruyucudur, super elastikdir, şəkilləri çox gözəldir, övladlarınız çox bəyənəcək və uşaqlarınız onun üçün də daha rahat olacaq. Və sizə sərfəli bazarlıq lazımdırsa, o zaman başqa heç nə fikirləşmək lazım deyil. Abşeron ticarət mərkəzinə getmək lazımdır. Olduqca sərfəli qiymətlər və təkrarsız seçim imkanlarının sayəsində burdan həm istədiyinizi alacaqsınız, həm də pulunuz cibinizdə qalacaq. Yəni ucuzluqdur da, ona görə pul cibində qalacaq. Abşeron ticarət mərkəzi ev üçün hər şey. Ünvan Meyvəli Bazarın yanı. Təşəkkürümüzü bildirirəm. Mən parasitalgen şərbətlərinə görə Məlahət klinikasına və Nərgiz klinikasına və Məlahət xanıma təşəkkürümü bildirirəm. Parasitalgen şərbətləri bilirsiniz ki, parazitlərlə mübarizə. Bugün infeksiyalar, parazitlər, mikroblar hər yerdə var və xüsusilə qurd xəstəlikləri xanımlarda, yəni körpə balalarımızda, qız uşaqlarında sonsuzluğa gətirib çıxara bilər. Oğlan uşaqlarında başqa fəsadlar verir. Onlar arıqlayırlar və yaxud da bəzən görürsən ki, iştahsızlıq, ürək bulanma olur, qaytarma olur, bir çox fəsadlar olur. Normadan yaş az olması, boyun da elə normadan aşağı qalması, bu parastalgen şərbətinə istifadə həkim məsləhətini etdikdən sonra həkim özü sizə məsləhət görəcək ki, bax bu miqdarda qəbul edəcəksiniz, ondan sonra qəbul edəcəksiniz. Nərgiz klinikasından əldə edə bilərsiniz əlaqə nömrələri. 051-388-7070 ünvan Sabit Rəhman küçəsi 11. Təşəkkür edirik sponsorlarımıza. Təşəkkür edirik və neçə dəyərli qonaqlarımızın yanına əziz qonaqlarımız hazır qardaş, olur. Qardaş, gəl günən, sənin ifan eşidə. Bugün hər biriniz üçün demək olar ki, bir sürpriz var. Hazır olun.
Bugün bazar günü, Zaharla günaydın zamanı, hər şənbə bazar canlı canlı qarşınızdayıq. Və siz istirahət edirsinizsə, biz də istirahət edirik. Siz zövq alırsınızsa, biz də zövq alırıq. Bu enerjini biz sizdən alırıq. Maşallah olsun Zaur. 24-7 çalışır. Allah güc qüvvət versin hər zaman. Və bu, inanın ki, hamısı sizdən aldığımız enerjidir. Nə yaxşı ki varsınız. Allah hamınızı qorusun. Və bugün üzərimdə əziyyət çəkən insanlar var. Onları da unutmaya bilmərəm. Onu söyleyeyim, bax, geyimimi bayaqdan soruşursunuz. Instagram səhifəsində çox gözəl işləmələrlə bəzədilmiş Gila Naftali Gülə xanımın komandasının əlişi. Minnətdaram, çox bəyəndim. Həm rəngini, həm modelini. Çox gözəldir. Digər təşəkkürüm Beauty Time və başda Könül Həmzəyevə olmaqla bütün komandanı buradan salamlayıram. Bütün filialları buradan salamlayıram. Elmlər, Ağşəhərdəki filial, Azadlıq filialı hələ bir filial da yeni gəlir. Xeyirli uğurlu gəlsin. Və bugün xüsusən üzərimdə əziyyət çəkən iki xanım oldu. Aysel xanım makyajımı etdi, saç düzümümü isə Lalita xanım etdi. Əlləriniz var olsun. Hansı saatda ora yollansaz çalışırlar, onlar da bizim kimi 7-24 iş başındadırlar. Beauty Time mükəmməldir. Minnətdarım. Bana. Gözlerim aldı beni, kemende saldı beni. Gitme, gitme, gel güzelim. Gitme, gitme, gel. Amandır koymayın, yar gözden saldı beni. Gitme, gitme, gel güzel yar. Gitme, gitme, gel. Kurbanım kan gözüne. Bahan gözüne yar. Yine sürme çekmişsen, eller yıkan gözüne yar. Geçme gitme gel. Bravo. Sabrına karar var.
açmaz ey könül. İnsan muradına çatmaz ey könül. Nedendir bilmirem çakmaz ey könül. Başından sevdası ilk mehabbetin yeğin. Başından sevdası ilk mehabbetin. Bu derde neylesin Loğman'ın eli. Duydu kapımızı mecranın eli. Duydu kapımızı hicranın eli. Budur mu vefası ilk mehabbeti. Ay küleğine bela sen külek, niye ümidimi kesirsen külek. Küley niye böyle kesirsen külek, niye ümidimi kesirsen külek. Kesirsen külay, külay niye böyle? Kesirsen külay, niye böyle? Kesirsen külay. Maşallah, ravi.
Maşallah, gəl görək qardaş. Ramizin və onun xanımının həyatında bugün çox önəmli bir gündür. Aa. Mən istəyirəm bir əyləşsinlər. Aa, bu nə əziyyət çəkirsiniz? Mən onlara çay hazırlayana kimi. Belə, belə. Vallahi Ramiz, çox sağ ol, çox sağ ol. Desinlər, əyləşin. Təşəkkür edirəm. Allah. Bəs bunun zauru hanı, ha? Ay bacı, bə bunun zauru hanı? Bunu kim bişirifdi? Mikrofona. Yasəmən xanıma demək lazımdır ki, Yasəmən xanım. Mikrofon. Nə mikrofon? Var mikrofona da, yox, sənə demirəm, onlara deyirəm. Günaydın. Bəs bunun zızı hanı? Şəklim var da, Zaurla günaydın. Ay, İnşallah gələndə. Aşağısını verin, yazısı düşmədi. Aşağısını bax, burada da əsas. Burada məsələ. Gündü, aydı, dın düşüb orada. Gün, aydın. Əla. Ev yox, əsas oldu, dın var orada. Yəni, əsas məsələlərdən biri. Əsas məsələ orada. Ramiz, xoş gəldin, əzizim. Çox sağ olun. Çox sağ olun, yaxşı olasınız. Mən də sizə öz təşəkkürümü bildirirəm. Elə çoxdandır sizin bu evinizdə olmaq istəyirdik. Bax, bugün çox sənin olun. Arzun reallaşdı. Bəli, bəli. Çox şükür sağ olun, Allaha. Dəvət etdiyiniz üçün təşəkkür edirəm. Ramiz də bizim, burada hamı bir-birinə qohum-əqrabalar var da. Yəni, sən qızınla gəlmirsən, Zeyno ATV-nin, hamının burada ATV-nə bağı var. Hamının ATV-nə bağı var. Action Hex, Muradın ATV-nə bağı var. Bizim, sonra kimlərin bağı var ATV-nə? Sənin ATV-nə bağın var. Sən ATV ilə bağlısan. Hamı bir-birinə bağlıdır burada. Hamı, maşallah olsun. Yəni bir ortam kimi. Sən nə yerə gəlib oturmusan? Keyfin yox. Amma indi bayaq dedin gəl gəl. Bir bağlılıq olmayan birisən gələcək. Hə, dedim gəl oxudan. Hə, bəs gəldin oturdun orada. Sənətkarlar oxuyurlar da mən. Biraz da bilmədim mahnı. Niyə bilmədin mahnı? Külək bansını bilmirsən sən? Bilsəm də. Sənin mən... öz repertuarın var. Hə, mən səsimə düşmür də o mahnı. Necə küçələrə su atmışam, oxuya bilərdim maksimum. O da gördüm, elə gözəl oxuyurlar ki, elə dedim, oturduğun yerdə. Görsən, toylara zaten gedirsən də bu mahnıları. Gedirəm, amma bu mahnıları oxumuram. Məsələn, toydan sonra düzələr oxuyuram, Reyhan oxuyuram. Belə milizm yoxdur da səsimdə, Azərbaycan milizmi çox azdır. Məsələn, oxuya bilərəm, qurban verərdim Akif İslamzada. Və yaxud da Oqtay ağayın yadında mı? Belə klasik daha çox. Bəzi repertuarı var. Səsimə uyğun mahnılar ifa etməyə çalışıram ki, deməsinlər ki... Yaqa, mənim üçün fərqi yoxdur. Hansı oldu? Yox, sizin səsinizə düşür axı. Mənim repertuarım genişdir. Yox, səsinizə düşür axı, maşallah çox gecən yoxdur. Mənim repertuarım genişdir. Maşallah. Muğam da bilirəm. Bir dənə şey ver oradan. Şur ver. Yox, yox, yox. Yox, bu şurdu bilmirəm, dəqiq bilmirəm, şurdu yox. Ey didəsi bağlı, bağlı qanlı, başı qaralı, ayağı bağlı. Başdan ayağa nədir bu yanma? Dedilər dəmbədən boyanma, boyanma ey. Gecələr yuxusuz qoymusan məni, öyrənə bilmədim ürək sirrini. Gecələr yuxusuz qoymusan məni, öyrənə bilmədim. Yine yoksun diye düşün.
Dünya kıyamet kopsa yine de vazgeçmem, ölürüm derdimden. Kar beyazdır ölüm, ellerinden gülüm. Yine yoksun diye düşmanım her güne. Dursun dünya, dönmesin sensiz. Yaşatmasın o. Gecenin koynunda anılar vuruyor gözyaşlarıma. Çılgın bulutlar dönüyor başımda. Uykusuz geceler kapımda. Yıkılsa dünya, kıyamet kopsa yine de vazgeçmem, ölürüm derdimden. Kar beyazdır ölüm, ellerinden gülüm. Yine yoksun diye düşmanım her güne. Yaşatmasın o. Her güne
Bunu kime gönderdiler? Çok güzel güllerdi. Çok güzel güllerdi. Sen gözünü çek. Ele sen de. Ele hamınız. Bunu gönderifler bizim değerli dostumuz, kardeşimiz. Galip çok. Galip şoktadı. Galip götür mikrofonu. Gülü sana kim gönderebilir? Benim bakma ben gelişti. Mikrofonu götür. Sen de geçtin. Zahmet olmasa mikrofonu verin Aysun'a. Mənlik deyil, bilirəm. Mənə gələsi deyil. Nuray deyir, Nuraya, Nuraya gəlib. Ülviyə deyir, Nuraya gəlib. Nuray, götür Nuraya gələ bilər, ola bilər. Kim göndərib onu? Yox, kimə gələ bilər sizcə? Sizcə kimə gəlib o çiçəyə? Burada xanımların hamısı gül gələ biləcək xanımlardır. Bəli. Ən gözəllərinə layiqsiniz, hamınız. Maşallah. Elə ən gözəllərinə, hər biriniz bir gözəlliksiniz. Maşallah olsun. Mən əminəm ki, bugünkü evimizdən hər kəsin gözü gözəlliklər görür. Belə baxır, deyir, maşallah, maşallah, nə gözəl simalar, nə gözəl insanlar, gözəl nə gözəl ailələr. Səslər. Dur, amma bunu göndəriblər Zeynəyə. Get, get. Həyat yoldaşının yanına get. Ha, valla, isə yox. Sən yaxşı başlamısan, yox. Demək, Zeynoya gəlib. Zeyno, ad olaraq nədir sizdə? Zeynəbdir. Mənim əsl adım bəli Zeynəbdir. Zeynəb soyad necə gedir? Məmmədova. Zeynəb Məmmədova. Bəs bir daha deyim ki, Zeynəb, çünki Zeynəb 2009-cu ildə ATV kanalının Yeni Ulduz yarışmasının iştirakçısı olubdu. Bəli. Yəni uzun məsafə keçdi, sonra vaxt olmadı, nəsə işləri oldu. Ailə mi qurdun sən? Yox, bəzi səbəblərə görə davam eləyə bilmədim. 7 il ara verdim. Yeni olduqdan sonra bəzi səbəblər var idi. Ona görə alınmadı. Amma ondan sonra uje dedim artıq ki, dönmək vaxtı. Dönmək vaxtı. Yox, sən Azərbaycandan getmişdin mi? Yox, Azərbaycandan getmişdim. O səs Türkiyəyə də getmişdim. Orada da iştirakçı olmuşam, amma belə ümumiyyətlə ara vermişdim. Ümumiyyətlə oxumurdum. Və bizimlə səndə Rəsulun palası qızıdır. Mən də istəyirəm ki, bu gülü sizə verim, çünki bu gülü sizə daha gözəl yaraşır. Mən indi başa düşmürəm. Bunu siz sifariş vermişsiniz yoxsa? Yox, valla mən eləməmişəm. Andolsun Allah, heç xəbərim də yoxdur. Valla billah, heç belə fikrinizə gəlmir. Mən Nuray'ı fikirləşdim. Yox, ağlıman keçmədi. Yox, məncə elə o gül sənə gəlibsə, səndə də qalsın. Yox, yox, mən sizə hədiyə verim. Olsun, mən onu aparmayacağım. Yox, yox, bu səninki də əzim. Bu sənin adına gəlir. Mən öz arvadıma özüm gül alıram. Xahiş edirəm. Hər gün alır. Mən bilirəm, sənə gələn gün özün apararsan evinizi. Zeyno, sən inanırsan. Apararsan evinizi. Mən çiçəkləri sevmirdim əvvəl, amma Zaur çiçəkləri mənə sevdirdi. Elə bir çox şeyləri sevdirdiyi kimi. Mən bildiyimə görə o biri çiçəkləri... Yasəmən. Bitki çiçəklərini sevdi. Yox, yox, elə qızıl güllərdi, amma bağlamasız. Amma ən sevdiyim Yasəməndir. Ən sevdiyim Yasəməndir. Yasəməndən o tərəfə mənim sevdiyim bir gül yoxdur. Bax, görürsən, sənin üçün çiçək də gəldi bura. Kim göndərir, teşəkkür edirəm. Subay söz. Hə, Subayam. Subayam. Subay xanıma gül gələ bilər. Yox, o mənim uşaqlığımla bağlıdır. Yəni, biz uşaq vaxtı Şuşada məktəbə gedəndə, birinci sinifə gedəndə Güllü bağ deyilən Şuşada bir bağ var. Güllü bağ adlanırdı ora. İndi o güldən çiçəkdən əsər. Amma inşallah olacaq onların hamısı. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah ölkə başçımızı qorusun. Elə çiçəklənməkdə hələ də davam edir Şuşamız. Bax, o güllü bağdan həmişə gedib yasəmənləri dərirdim. Birinci sinifə, sentyabrın birində aparırdım məktəbə. O vaxtdan böyük bir sevgim yaranıb ona. Yəni, uşaqlıq sevgisidir də, bilmirəm. Onu qoxlayanda uşaqlığım yadıma düşür, Şuşa yadıma düşür, xatirələrim yadıma düşür, hər şey. Yəni, ona görə də yasəməndən başqa gülü sevə bilmirəm. Sevə bilmirəm. Ümumiyyətlə gül sevmirəm. Ona görə bilirəm ki, mənə gələsdir. Aysun, mən sevmədim, Zaur mənə sevdirdi. Niyə sevmirəm? Mən dəliyəm aparım, görə 1000 manat pul verim. Nəyəmə lazımdır? Niyə vacibdir 1000 manat olsun? 5 manat pul olsun? Eynən mamaz kimi düşünürəm. Rəqsanənin düşüncələri hopub bunun beyninə. Oradan da çıxmayacaq. Bir olacaqsa o bitki olacaq, hansı ki, solmayacaq. Bunu mən aparım. Ya da qulluq eləyəcəksən, mən də onu sevirəm. Mən də onu sevirəm. Amma boşu-boşuna bir şey ki, bir gün sonra ölür, ona mən o boyda... Maraqlıdır, bax, eyni düşüncədədirlər anası ilə. Maraqlıdır, Əlikrəm bəylə qalibin düşüncələri çox vaxt üst-üstə düşür, yoxsa yol ayrıcında dayanırsınız? Yox, düşür, xasiyyətimiz demək olar eynidir. Bənzərliyiniz çoxdur. Bax, qızın eynən, mən istəyirəm bir dənə operatorlarımız yaxından versinlər. Qızın eynən nənəsi Tünzailə xanım idi, bəs adı. Tünzailə xanımdır. Eynən xarakteri, duruşu, üz quruluşu, üz cizgiləri. Bizdə qonaq olub uşaqlar, kadrları tapsaz verərsiniz. Mən çox bənzətdim, bilmirəm siz nə qədər. Nənəsinə çox bənzəyir, hə? Eynən Tünzailə xanıma. Evdə oxşadanlar var. Oxşadırlar, hə? Hə, mən də oxşam. Onu gözümə elə baxma yenə. Eşitdin? Suallarımı verəcəm, özdə nətər lazımdır. Mikrofonu götür. Uşaq qızardı, nə dedin ona? Niyə qızardı, mən nə demişəm ki uşağa? Uşaq ey özdə. Bu güllə namını həyəcanlandırdınız. Uşaqdır da, indi bizdən yaşda balacadır. Ay Murad, əlinə nə olub sənin? Əlim kəsilib. Aa, niyə elə? Birinci dəfədir gördüm mən indi.
kəsb, əməli başlı tikiş qoyublar ora. Yer çəkən. Yer çəkən. Qapı küləkliyirdi, saxlamaq istədim, əlimi qoydum. Amma bir xeyli kəsilib ha. Tikiş, neçə tikiş atıblar ora? Çoxdur. Ülviyə artıq başa saldı ki, o qapı söhbəti deyil. Ülviyənin gülməyi üzrə hər şeyi həll elədi ki, qaqa, burada qapı söhbəti yoxdur. Yox, Ülviyə sadəcə zarlı gülməyindədir. Həmən görməmişdim, indi fikir verdim. Keçən. Doğrudan nə olub ona? Dava mı olub yoxsa nə olub? 100% yumruq zad vurub arası. Yuxarıya kimi gedir, yoxsa bura kimi deyilə? Belə göstərə bilərsən. Uşaqlar bir dənə baxın, belə tikiş yeridir. Baba görsənir, operatorlar. Kameraya göstər, üzü biz görürük, onlar görmələr. Sən niyə bu qədər komplekslisən? Tikişi göstərmək. Yox, ümumiyyətlə, söhbət təkcə tikişdən getmir. Nə xoşuma gələ bilər ki? Yox, söhbət təkcə tikişdən getmir. Ümumiyyətlə, bax, sən səhnə adamısan. Mən səhnə adamısan, siz mənə gələn səhnədə görürüm. Sənin mən səhnədə görmüşəm, Notre-Dame-da da görmüşəm. Hətta bayaqki İfanda Notre-Dame-dan da bilirəm. Bunlar hamısını bilirəm. Görmüşük də sərbəstliyini, rahatlığını. Amma incəsənət insanları bir balaca komplekssizlik mənə elə gəlir ki, olmalıdır da. Bir də qustarın bir sözü var, raskripasyonlu. Yəni, bir az daha açıq, söhbət açıq-saçıq qeyimdən və yaxud açıq-saçıq hərəkətlərdən söhbət getmir. Söhbət o, yəni, səhnədir. İndi burada səhnədir, ev olsa da səhnədir. Doğrudan da elədir. Əslində, razıyam sizin fikrinizdən, amma belə bir şey deyim ki, mənim müəllimlərim həmişə bir şey deyir ki, içindəki o uşaqlıq var, o bu sənətdə çox vacibdir. Bu utanmağım da, bəlkə çəkinməyim də, biraz üzdə olmamağım da, bəlkə də mənə sənətdə bir çox yerdə... Yox, heç kim demir, heç ağızda olur. Mənə olur. Yəni, çox sərbəst ola bilmirəm. Əslində, Murad illər əvvəl necə tanıyırsa... Yəni, səhnədə çox sərbəst oluram. İnana bilmirlər ki, o səhnəni oynayan aktor, indi Rusiyadan rejissor gəlib, bizdən işləyir. Kapitanska Doçka tamaşası qurulur. Deyir, mən həyatımda bütün Rusiyanın ən məşhur rejissorlarından biridir, İqor Kanyayev. Deyir, mən belə utancaq aktor görməmişəm hələ. Gəldi tamaşama baxdı. Ülviyə də baxıb yəni o tamaşaya. Çox gözəl tamaşadır. Yəni, heç kim gözləməz ki, mən elə bir əclafı oynayıram, Dövlət bəyi. Aydın, mənim ilk mənfur olumdur. Yəni, axmaq adamdır da. Əlbəttə. Oynayıram, yəni utanmıram. Amma məşq prosesində necə utanırdımsa, Allah rəhmət eləsin, İran Atağızadənin rejissorluğunda. Şeyin kim oynayır, Aydın'ı kim oynayır? Murat Məmmədov, əməkdar artistdir. Ha, Rusça gedir də orada. Bəli, bəli. Yəni, ona görə çox qəribə bir şeydir də, bunu dəyişə bilmirəm hələ ki. Yəni, deməli, səhnə başlayan kimi olursan başqa. Gültəkin də Natavan oynayır, Natavan və Həcər. Hər ikisi də əməkdar artistdir, teatrımızın aparıcı aktrisaları. Akademik Milli Dram Teatrında... Murad, nə baxı olacaq? İlavəri götürüm, gəlim. Yoxsa ilavərin yaşına uyğun deyil. Yox, 10 yaşı üçün uyğun deyil. Akademik Milli Dram Teatrında o vaxt ilk dəfə səhniyə premierası qoyulanda Nurəddin Mehdixanlı, Məleykə Əsədova Akademik Milli Dram Teatrında mən izləmişdim və o qədər sevmişdim ki, o tamaşanı çox qəşəng oynamışdılar, həqiqətən də. Çox möhtəşəm oynamışdılar. Qasım Balayev oynayıb Dövlət bəy rolunu. Çox mən həyatımda Rus Dram Teatrında, axı mən Akademik Milli Dram Teatrında işləmişəm, bəli. Yox, yox, az dramada oynanılıbdır o Rasim Balayev oynayanda. Demək istədim odur ki, mənim ilk baş rolumdur Rus Dram Teatrında, mənim üçün çox dəyərlidir və İrana xanıma bir daha Allah rəhmət eləsin deyirəm. Baxmışam, çox bəyənmişdim həqiqətən. Ən çox nə diqqətini çəkmişdi tamaşada? Tamaşada, tamaşaçı kimi deyirsinizsə, tamaşa ümumiyyətlə quruluş, hər bir şey, rəqslər, hər bir şey çox gözəl idi. Amma belə həyat yoldaşı kimi deyirsinizsə, çox rahat, biraz açıq səhnələrə çəkilmişdi. Yox, ümumiyyətlə o heç, o başqa. Bu teatrdır, bu səhnədir, bu sənətdir, bu normaldır. Yəni, kəşf eləyə bildin onu, səhnədəki Muradı daha çox istəyirsən, yoxsa həyatdakı Muradı? Həyatdakını çox istəyir ki. İstəmir. Ya, istəməmiş olmaz. Neyse, istəməsəydi iki dənə gözəl balanı. Mən bir şey deyim, Zaur bəy. Bax, o utancaqlıqdan danışdı. Söhbəti dəyişim. Niyə dəyişdəm? İki kəlmə. Sən də iki kəlmə deyirsən, sonra çıxıb geçsin. Qoy onu desin də mənə. Sən sus, edin. Sən sus, heç bir şey söyləmə. Sən sus da gözlərin konuşsun. Hansını daha çox istəyirsən? Səhnədəki Muradı yoxsa həyatdakı Muradı? Çətin sual. Maraqlıdır mənə. Amma sən mi cavab ver? Səsi biraz alın, musiqin səsi. Buradan çıxın evə gələsin, ha? Mənim səsimi heç bəyənmir. Yəni, səsimi. Mənim bəxtimdən, ailə üzvlərimdən heç kim mənə, yəni, belə deyim də, mahnı oxuyub gələndə əvvəl çox sevinirdilər. İndi özümü belə, necə deyim, mənasız gəlir elə bil. Həvəslə gətirib mahnı əvvəl qulaq astıranda çox sevinirdilər. İndi
Ülviyə tərəfdən heç vaxt o sevgini görməmişəm, məsələn, səsimə olan yox, sevgini. Yox, demem, demirəm ki, səsini bəyənmirəm. Sadəcə çox zil oxuyanda deyirəm, nə var, o qədər zil oxuma, mən pis təsir eləyir. Canlatın ərinin heç səsi çıxmır, onu elə bəhbəhlə təqdim eləyir ki, əlində ucunda gül kimi oğlandı. Niyə qədrin bilmirsən? Səsini də qədrin bilməlisən, özün də bir-birinizin qədrini bilin. Hə, sən cavab vermədin mənim sualıma. Cavab vermədim. O mənim kimi deyir, ha, çətin adamdır. On suala cavab verəcək. İstəmirsə verməyəcək. Verəcək, verəcək. Çox tərsdir, uşaqların ikisi də onu oxşuyub. Həqiqətən, tərslikdə özü də əmin olur, hər dəfə nəsə yedizdirmək istəyir, uşaq itələdirsə bir dəfə füsə. Kim oxşuyub deyirsiniz o dəqiqə, hə? Kim oxşuyub? Kim oxşuyub? Özü də etiraf edir. Əslində bizdə də evdə elə söhbət özü də etiraf edir ki, mən oxşuyub. Kim oxşuyub bu belə? Yaxşı dəyişdim söhbəti, bacarıram söhbəti. Cavabınızı eşidin. Teatrdan danışırdım. Mən tamaşaçının gözünün içinə baxmağı da bacarıram. Ülviyə. Səhnədəki. Səhnədəki. Niyə? Bir köpülü adamdır. Çətin xarakterli insanı, çox çətin. Məsələn, ən böyük çətinlik nədədir ki, məsələn, deyirsən ki, bu aşılmaz. Mənim əvəzimə oğlum istənir. İstənmə, balam, istənmə. Açıqlamaq istəmirəm, özü desin də, öz çətin xarakterində nələr varsa. Çətin, mən bir şey deyim, mən hərdən sən ifa et, mən bir şey deyəcəm, gördüyüm bir şey deyəcəm. Bayaq Günaya da mən onu söylədim belə pıçıltıyla. Murad ifa Murad ifa Murad səhnədə olanda, ümumiyyətlə, mən ilə gəlir ki, səndə biraz dominantlıq var və sən ətrafındakıları bəzən hiss eləyə bilmirsən. Özündə çox olursan, diqqətin özündə daha çox olur, kənarda olanları hiss eləmək biraz zəifləyir. Yəni bir dominantlıq var. Mən belə mən hətta istəyirəm ki, hər ikinizdə də o dominantlıq var. Mənəmlik var. Mən səndə daha çox hiss olunur. Səndə daha çox hiss olunur. Çünki sən ifa elədikcə mən fikir verirdim. Sənin mən demirəm ha, yəni mütləq kimisə əlinə tutmaq lazımdır. Bu mənim üçün çox xırda bir detaldır. Yes. Amma kənardan hiss olunur ki, məsələn, ətrafa, yəni xüsusilə də Ülviyəyə, məsələn, münasibətdə, mahnını ifa eləyəndə və yaxud da hər hansı bir şeydə görürsən ki, sən daha çox özünü öndə görürsən, nəinki tərəf müqabili görmək istəyən yanında. Bilmirəm, bu həyatına təsir eləyir yoxsa yox, amma mən belə hiss elədim də, yəni bilmirəm, bəlkə yanılıram, bəlkə səhv deyirəm, denən səhvsən. Mən səhvsiz deyə bilmərəm, elə görürsünüzsə deməli elədim. Kənardan özüm-özümü görmürəm axı. Hə, kənardan elə görsənir, tam sən. İndi Ülviyə bunu... Onu deyə bilərəm ki, mən dürüst adamam və mən bir sözü deyirəmsə, o əməl olunmayanda xasiyyətimi göstərirəm. Yəni, tez özümdən çıxıram, tez də hissim soğuyur. Ülviyə əsəbləşdisə, 3 il, 4 il əvvəlki söhbətlər yadımdan çıxmaz. Mən amma buradan əsəbləşirəm, oradan yadımdan çıxır. Amma mənim bir dənə incə məqam var ki, bir sözü deyəndə, eləməyəndə özümə qarşı hörmətsizlik kimi qəbul edirəm. İstənilən yerdə. Yəni bu illərdir bir yerdəyik. Bizim mübahisələrimizin daha çoxusu belə xarakterimin dəyişməməyindən asılıdır. Çünki mən həmişə belə olmuşam. Ülviyə bu sənətə gələndə də bilib ki, mən necəyəm, tələbim nədir, istəyim nədir. Ona uyğun hərəkət eləməyəndə istər-istəməz artıq evdə söz-söhbət olur. Və məni dəyişdirmək istəyir. Təbii olaraq da mən dəyişmirəm. Amma belə çətin adam saymıram özümü. Çünki o da kollektivlərlə işləyirəm. Amma sadəcə xasiyyətim var. Yəni demirəm, Çilavix xarakterim. Xarakterisiz insanlardan da zəhləm gedir. Bəli, xarakter. Xoşuma gəlməyən bir şeyi hiss elətdirməyəndə düzgün deyil məncə. Mən də xarakterli insanam. Ülviyə də onda bəs o niyə məni dəyişməyə çalışır? Çünki dəyişmə gedir burada. Yəni özü dəyişməsin amma məni dəyişdirsin. Bəs bu necə olur? Məncə gəlin bir-birimizi dəyişməyək. Məncə olmur. Gəlin. Əslində ən gözəl şey həyatda nədir ki? Hər şey olduğu kimi qəbul eləyəsən. Qəbul etmək. Bəli. Olduğu kimi qəbul etmək. Aysun çox gözəl söz söylədi. Bax, hal-hazırda. Mən məsələn belə düşünürəm ki, heç kimi dəyişdirməli deyil. Ona görə ki, sən onu belə görüb sevmisən. Onu elə də qəbul etməlisən. Sən onu xəyalındakı kimi görüb tanıyıb sevməmisən axı. Dəyişdirmək də qeyri-mümkündür əslində. Mən elə düşünürəm. Çünki müəyyən müddət maskalana bilər insan. Sonra ürəyi partlayır axı, bu özü deyil. Sonra qabığından çıxır və özünü olduğu kimi göstərir. Ona görə də qeyri-mümkündür və mən də bəzi yerlərdə ailə xətrindən susub özümü dəyişmişəmsə, amma içdən dəyişməmişəm də. Yəni hardasa da özümü bir üzə deyirəm. Yəni onda adam özünə xəyanət eləmiş kimi olur da. Yəni hiss etsən ki, özün özünə, öz xasiyyətinə xəyanət eləmiş kimi çıxırsan. Əslində bir belə Yunanlarda belə bir Misirlərdə belə bir günəş Allahı olub, müsafir Allahı olubdur, müsafir Allahı. Müsafir Allahı o qədər səxavətli imiş ki,
qonağı gələndə ona dünyanın o naz neməti yoxmuş ki, ona yedizdirməsin. Hədiyələr, hər şey verərmiş, hər şey verərmiş. Nələr, nələr. Və daha sonra onun bir çarpayısı varmış. Yatmağa gedəndə adam o çarpayıya uyğun deyilmişsə, məngəniyə saldırıb ayaqlarını uzadırmış ki, bu çarpayıya uyğun gəlməlidir. Çarpaydan da ayağı uzunmuş da ayaqlarını kəstirərmiş. Yəni, müsafir Allahı kimi olmaq, yaşamaq mümkün deyil. İnsanları gərək olduğu kimi qəbul eləyəsən. Ya qəbul eləyəsən, ya da ümumiyyətlə... O hər kimizə aiddir. Mən bunu öz üzərimə götürmürəm. Mən ümumiyyətlə, mən özümə də aid edirəm. Bu təkcə sizdən... Yox, bu təkcə sizə aid deyil. Bizim ikimizə də aiddir. İkimiz də bilirik ki... Tək sizə yox, tək sizə yox. Bu bizim hamımıza aiddir. Bir də bir şey deyim ki... Biz ümumiyyətlə, bəzən olur ki, mənə deyirlər ki, sən filan dostun var, ona nətər yola girsən. Deyirəm, çünki mən onu elə qəbul eləmişəm. Mənə o əskik xarakter kimi İnsan gəlmir. İnsan bir adamı sevirsə, ya, onun həm müsbətini, həm mənfisini qəbul eləməlidir və onu o tərzdə sevməlidir. Kim deyir ki, biz idealıq? Kim ki deyir ki, bizim mənfi və mənim o qədər mənfi xüsusiyyətlərim var ki, evin içində. Və mənim də, eynən mənim Amma biz bu, o xüsusiyyətlərimizə uyğunlaşmışıq. Bir-birimizi başa düşməyə çalışırıq. Bəlkə zaman da lazımdır, illər də lazımdır. Hələ gənc ailədir, gözəl, amma aralarında çox böyük bir sevgi var. Mən bu sevgini hiss eləyirəm, böyük bir cazibə var. Məncə bir ailənin ayaqda durması üçün ən önəmlisi də budur. Yoxdur. Mən bir dənə bir şey deyim sizə, belə bilirəm ki, bu digər qonaqlarımıza biraz haqsızlıq olur biz burada. Sən heç narahat olma. Hamısı danışıblar, hamısı rahatlar. Ailə mövzularımız burada. Sən narahat olma. Burada belə danışmamışdır. Burada çay içəcək. Siz neçə illik ailəsiniz, Ramiz bəy? Ramiz bəy. Ramizim. Neçə illik ailəsi? Ramiz Gül neçə illik ailəldilər? 16 il. 16 çox il. Çox gözəl xanımınız var. Çox yaraşırsınız. Maşallah. Mən xanımı görmüşdüm düzdür. İndi canlı sənəti canlı nədir gördüm. Xanımın? Yoxdur. İxtisası yoxdur mu yoxsa? Evdar xanımdır, evdar xanımdır. 16 ildir bir gəliyiniz var, 3 balanız var, bilirəm. 2 balanız var, Allah qorusun. Özgə bura görmə, sən necə burada oturmuşsan? Maşallah, böyük qızdır, qaqa, sən də gəl. Gəl bura, pişiyim. Qaqa, sən də görsün. Allah qorusun bütün balaları. Amin. Humay, səninkiləri də, sizinkiləri də. Kimin övladları varsa Allah Taala hamısını qorusun. Olmayanlara da qismət olsun. Ramizdən bir canlı eşidək də. İnşallah. Ramizdən bir canlı gəlsin. Ramiz oxuyanda hər kəs söyləyir ki, Səxavət Məmmədov oxuyur. Allah rəhmət eləsin. Ay qayaz kimin qızısan Almadan qırmızısan Ana səni bəsləmiş bəxri Min olduzsan Az kurucumu al bıçağı Kes almanı ver Yara dilim, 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 dilim Az kurucunu al bıçağı Kes almanı ver Yara dilim, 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 dilim Boyun bağı tək
Mən sənin boynuna asmaq istərəm. Yaşayım yüz ildə, milyonda, mildə, həyatım bitəcək həmən o gündə. Mən sənin gözlərinin dərinliyində boğulmaq istərəm, batmaq istərəm. Bir sən, bir mən olum, bir uçuş kaha, heç nə istəmirəm talihdən daha. Bütün kədər mi yalıb çox baha, sevinci harayım tapmaq istəmək. Evlərində lambaları yanıyor, göz-göz olmuş ciğərlərin kanıyor. Evlərində lambaları yanıyor, göz-göz olmuş ciğərlərin kanıyor. Sənin dünən doğum günün idi? Yoxsa? Bir neçə gün əvvəl. Aynı kişi idi. Şoka düşdü. Aynı kişi. Aynı kişi idi. Dünən də necə fikirləşdim? Bugün ayın 4-dü. Dönədi 2 gün qabaq. Qardaş, 2 gün uşaqsan. Sən nə etsən? 2 günlük körpəsən. Səni təbrik edirik. Sənə can sağlığı arzulayırıq. Xoşbaxtlıq arzulayırıq. Çox sağ olun. Ailə səadətiniz daim olsun. Təşəkkür. Hər şey ola bilər. Söz söhbət də olar. Siz üzdə olan ailəsiniz, sizdən daha tez yazacaqlar, bizdən daha tez yazacaqlar. Maraqlısı. Bu normaldır. Bəli. Bütün elə görünməyən ailələr var ki, onların hamısının içərisində bu söhbətlər olur. Bunlar hamısı normaldır. Can sağlığı arzuluyorum. Çox Murat sağ olun. Sənə. Təşəkkür edirəm. Xoşbaxt olun. Balalarınızın şad gününü görün. Amin. Sağlam olun. Heç vaxt, hər şeyi həll eləmək mümkündür. Yeganə mən həmişə dua eləyəndə deyirəm ki, Allahım, sən altından qalxa bilməyəcəyimiz dərd vermə günə. Amin. Yəni, qalan nə varsa biz hamımız onun öhdəsindən gələ bilərik. Xoşbaxt ol səni, doğum günün mübarək olsun, neçə gözəl illərə çıxasan, bu tortu biz kəsəcəyik indi səndən bərabər. Bəli, doğum günü qeyd eləyəcəyik. Bizim tortumuzu səndən bərabər kəsəcəyik. Biz şəkili mən Ramizə başqa cürə sifariş vermişdim, Ramiz bu cürə götürüb gəlib olsun. Mən buradan şirniyyat yerlərinə səslənmək istəyirəm, bax bizim çalışdığımız şirniyyat yeri bugün... Belə deyim də, bizim sifarişimizi vaxtında çatdırmadığına görə biz ondan işləri bitiririk. Buradan elan eləyirəm. Kim bizlə çalışmaq istəyirsə, müraciət eləsin Instagram səhifəmizə. Happy birthday to you! Happy birthday to you! Happy birthday, Murat! Ver yesin gözə. Sağ olun, təşəkkür edirəm. Yəni gözdə. Tort yedizdirir. Qoy həyatınız sən də ona hər zaman şirin olsun. Elə o qaşıqla verdə, nə də, sən it dəyməyib ki, sağ. Doğum günü mübarək, xoşbəxt olun. Mübarək, bravo, çox sağ olun dostlar. Aysun gəl, ifa.